olsan, məncə buna sən hazır. Oyna, oyna, oyna. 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 Bugün həyəcan var. Bugün əyləncə. Herkesin istirahat hakkı var, sendince. Dünya bir gün, o da bugün. Anı yaşamak lazım. Bence buna sen hazır. Oyna. Abu Dhabi, hamı celebrity burada, hamı abi. Tabi gecəmizə qonaqdır Sarami. Deməli keyfimizə səpiləcə vitamin. Barmen oradan sərt kokteyl. Bu gecə keyfim olunur abdeyl. Gözə soxmasın özünü bəzi beybələr. Axı xeyrinə. Gözümdən uzaq olma, könlümə yaxın ol mənim. Biraz da yaxınlaş mənə, rəqs elə bədənimi yor mənim. Dünya bir gün, o da bugün. Anı yaşamak lazım, bence buna sen hazır. Oyna. Oyna. Ay, sabahınız xeyirli olsun, gününüz uğurlu olsun. Xəzər TV-ni İncə Səhəri izləyən tamaşaçılar, bu günlərdə 11-dən 2-yə qədər sizinləyi və rəqs eləyin, oynayın ki... Bəli, gününüz pozitiv olsun. Bəli, gününüz pozitiv olsun. Bəli, sabahınız xeyirli olsun, əziz tamaşaçılar, gününüz uğurlu olsun. Bugün də bizi izləyin, çox maraqlı olacaq inşallah. Sabahınız xeyirli olsun, dəyərli tamaşaçılar, hər birinizi salamlayırıq. Hər birinizə gözəl gün, uğurlu gün, can sağlığı arzu edirik. Əhvalınız hər zaman gözəl olsun, xoş amin, olsun, amin, izləmədə inşallah. Qalın. Kanalı dəyişməyin. Bəli. Tabii ki, həmişəki kimi bugün də çox gözəl bir veriliş olacaq. Bugün hələ çox maraqlı qonaqlarla sizin evinizdə qonağıq. Xəzər TV-də qalın, İncə Səhəri izləyin. Anamızın yanına keçirik. Bugün görək nə hazırlayır bizim Bəli. Üçün. Ana, sabahınız sabah xeyirli olsun. Gününüz uğurlu olsun. Hər kəsin istirahət haqqı var. Zənnimcə. Çox gözəl. Bugün istirahətimiz var olacaq inşallah. Bəli, bəli. Dünya bir gün, o da bugün ana. Görürsən ki, sizin bəli. Mahnınız uğurlu olsun. Çox yaxşı, səhər-səhər hamının sümüyünə düşdü. Bəli. Tamaşaçılarımızı salamlayaq. Hamının sabahı xeyir olsun, günü uğurlu olsun. Amin. Canları sağlam, ruzuları bol, ocaqları isti, qazanları qaynar olsun. Amin. Bəli. Bəli. Ana, bu günləri... Mahnınız da xeyirli uğurlu olsun inşallah. Bəli. Sürpriz yeməyimiz var deyə. Sürpriz deyil, dedim, ax sənə ki, sual vermə. Hə, yaxşı, sual verin. Deməli, elə bir mövsümün sonuna yaxınlaşırıq deyəm. Bizim soyducuda nələrimiz qalıbsa, nə varsa, fikirləşdim ki, onlardan bir yemək hazırlayaq. Biraz çəkilmiş ətimiz var, bir tərəvəzli çəkilmiş ətdən istifadə edib bir yemək hazırlayacaq. Hələ adım bilmirik. Sonra bir də ki, toyuq ətinin, demək olar ki, qıraq hissələri var. Onu da yub hazırlamışam, bir dedim ki, sup eləyərik. Bu da bilsin, o da irəli gəlir, bəli ana. Bu ondan irəli gəlir ki, bəzi xanımlar var. Bəli. Məsəl üçün, evdə toyuğu elə doğruyurlar ki, çox səhv doğruyurlar. Bəli, bəli, bilmirlər. Ümumiyyətlə... Toyuğu bənd-bənd doğramaq lazım. Bəli, bəli. Toyuğun doğranış qaydası var. Məsəl üçün, ətin, mal ətinin doğranış qaydası var. Düzdür. Xanımlar var ki, məsəl üçün, mal ətin sümüklərini götürüb atırlar. Yox. Bu belə olmaz. O da nədən ilə gəlir atırlar? Ana, ət hissəsini saxlayırlar ki, ət hissəsindən, məsəl üçün, bilsinlər nə pişirmək lazımdır, nə yox. Sümük hissəsini saxlayın. Sümük hissəsini saxlayın. Sümüyün ümumiyyətlə bulyonundan istifadə eləmək lazımdır, yeməyə dad verir. Bizim var, gələn dəfə onu da eləyəcəyik, sümükdən də sümüklə ətimiz də var, saxlamışıq. Bəli, toyuq ətinin... Bugün toyuqdan eləyəcəyik. Bəli, toyuğun, bax, ana bu dəqiqə bayaq vurguladı ki, bax, orada qalmışdı toyuğun, məsəl üçün, yanları, qıraqları, məsəl üçün, sümüklü yerləri qalmışdı. Bax, göstərir operatorımız. Onu da ancaq sup eləyə bilərik. Bəli. Görürsünüz, israf olunmadı.
İsrafa gedmədi. Düzdür ana. Bax bunların hamısı bir-bir başa salmaq lazımdır. Mən məsəl üçün mənim üçün şəxsən maraqlıdır ki, siz toyuğu doğrayanda birinci hansı hissəsinə? Məsəl üçün mən ümumiyyətlə dostlarımızla hansısa bir qıraq yerə gedəriksə, birinci bud hissəsindən başlayıram ana. Bəli, bud hissəsindən başlayıram və qanad hissəsindən başlayıram. Bəli. Qanadın bir də ki, o lap uc hissəsi olur, bəli. Onu kəsib atıram. Onu bəli, bəli, onu kəsib, onu kəsib atmaq bəli lazımdır. Bəli, kəsib atmaq bax, lazımdır. Bax, belə. Belə bəli, belə qalmalıdır. Bax, bizdə burada qanad qalmalıdır. Bəli, belə qalmalıdır. Və artıq o budla qanadı ayırandan sonra onun ortasından bıçağı götürürsünüz və ortasını ayırırsınız, iki yerə bölürsünüz, düzdür? Bəli, bəli. Hə, görsün necə bilirəm ana. Hə, iki yerə böləndən sonra bu artıq onları özünüz görürsünüz ki, çox rahatdır. Elə bir döş hissəni götürürsünüz, kürək hissə qalır. Bəli, kürək hissə qalır. Kürək hissə boyunla bir yerdə bəli qalır. Ya indi onu evdə, ailədə yiyən olur, analar çox vaxt onu yiyir, sözün açığı. Sonra bəli, uşaqlardan da xoşlayan olur o boyun hissələri və həmən hissələri də ayrıca bişirirsən. Bəli. Amma elə vaxtı da olur ki, elə nə isə bişirəndə onu istifadə etmirsən, onları yığırsan, bax belə sup hazırlayanda istifadə etmək olur. Bir də Cahil, hər şeydən başın çıxır. Sən yəqin evdə də nəzarət eləyirsən xoreyi pişirməyəcədə. Evdə ümumiyyətlə nəzarət eləyəm, evdə tapılmıram ki, nəzarət eləyir. Gec-gec oluram. Yəndə görürsən, hə? Amma bu mövsümdə yox. Bu mövsümdə mən qarpızla pendir çörəyə çox üstünlük verirəm. Bəli, bəli, hal-hazırda elədir. Amma sentyabr ayından başlayaraq ətə çox üstünlük verirəm, hə, ət yeməkləri. Ət, toyuqdur, balıqdır, bəli, balıqdır. Bəli, balıqdır. Biz balıq da bişirəcəyik son həftəmizdə. Hal-hazırda istədim, mən bugün hazırlayım, amma dedim yox qalıb, gələn başqa günümüzdə balığı da hazırlayaq. İnşallah. İnşallah. Anar qardaşımıza premiya düşür, çünki bizi yaxından lentə alır, bəli, çəkib göstərir bu ayrıntıları. Təşəkkür edirəm Anar qardaşım, var olasan. Hə, yəqin acıbdır, ona görə yaxın gəlir. Səhər yeməyi yemiyibdi, hə. Bəli. Amma səhər yeməyə də narahat olma qardaşım, hazırlayarıq, evi yox. Yaxşı, yaxşı, bən maraqlıdır ki, görüm Arzuxan, dadaş, bir məsələ işdə olursunuz da bütün günü işimiz var. Evə heç zəng eləyib deyirsiniz ki, bax, axşam gəlirəm, mənim üçün filan yeməyi hazırlayın. Belə olur. Hə, olur ana. Ürəyimizdən keçirlər. Olur ana, olur, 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 olur. Olur, hə, gəlirsiniz, görürsünüz evdə xanımınız. Demək olar ki, siz edirəm bunu. Bəli, xanımınız evdə hazırlayıb, balalarla, xanımınızla evdə oturanda o daha da nuşcanlıq bəli xanımı yiyir. Bəli, mən ümumiyyətlə evdə, məsəl üçün, ət alaramsa, toyuq ətidən, mal ətidə, Allah verəndən, Allah hamının evində ruzu bərəkət qismət eləsin ki, hamı ətdən, nə bilim, toyuq ətindən ümumiyyətlə dada bilsinlər, istifadə eləsinlər. Biz də indi Allah verəndən nədir? Mən həftəlik proqram tuturlar evdəkilər, həftəlik, məsəl üçün, mən deyirəm ki, həftəlik lazımdır, bəli. Bugün, amma hər yeməyin yanında məndə sup həmişə olur. Olmalıdır. Bu olmalıdır, hər yeməyin yanında. Quruq xörək həmişə olmalıdır. Çox yox ki, olmalıdır. Bir maskura içməlisiniz. Hə, mən, heç olmasa bir çömçəm, bəli, mütləqdir. Yemək yiyə bilmirəm də ondan sonra, hə, bu olmalıdır. Yəni, bizdə həftəlik olur, ana, bunu da deyək. Bir də ki, mən kartoşkalı, məsəl üçün, pomidorudur, meyvənidir. Mən alaramsa, elə alaram ki, sabaha bitsin o. Sabah təzdən yenisini alıram. Bu qalanda məhv olur, gedir. Yəni, hə, israf eləmək istəmirəm. Yəni, çox adam elə bilər ki, mən simicəm, yox, elə deyil. Mən müəyyən şeyləri artıq alıram. Məsələn, çay alaramsa, çaydan içdən alaram. Amma mən biraz bu kartoşkaya deyəndə, kartoşka soğanı onu gündəlik almaq biraz rahat olmur. Yəni, əziyyət çəkirəm. Çünki onu elə al, həftəlik al, 5 kilo kartoşka, 5 kilo soğan al. Cahidin sözünə həqiqət var, mən nə barə deyirəm? Mən də əvvəllər dostlarımız var, salamlı bütün bölgələrimizi, Gədəbəy, Tovuz, müəyyən yerlər var ki, kartofordan gətirirdilər. Amma onlar qaldıqca, istəyir nə qədər sərin yer olur olsun, istəyir nə qədər düzülsün, istəyirsəm cüzəlir də bunlar. Ona görə də Cahid dediyində həqiqət var. Yox, 3 gündə, 5 gündə cüzərməz. Yox, ana çox olur, bir kisə, ana ikisə alırdım, ana ikisə alırdım, ana ikisə alırdım. Onu gərək sərəsən. Bəli, ona görə də 3 kilo, 5 kilo ən gözəlidir. Bəli, elə. Sivici, təmiz, yeni. Elədir, yəni ona görə də mən üstünlüyü verirəm ki, özümüzə əziyyət verək, bəli, sabah da yenə gedək. Pomidorumuzu, kartoşkamızı, müəyyən şeylər alaq. Bəs yaxşı, Arzuxan, sən
Bəs bu meyvə satılır, indi meyvə vaxtıdır. Gedib dayanırsan orada, çiğ-çiğ meyvələri yeyib alırsan. Yox, meyvələri tanıyıram, bilirəm də, meyvələri bilirəm. Göz qabağında. Bazarda tanıdığım insanlar var, illərdir göyərtini bir yerdən alıram, meyvəni bir yerdən alıram, onlar tanıdığım insanlar var. Və onlar da gələndə deyirək ki, mən, bax, əti, mən ümumiyyətlə bir nəfər həmişə, indi deyim sizə ki, bax, əti daimi bir nəfərdən alıram, meyvə tərəvəzi bir nəfərdən alıram. Çünki həmişə olur, bilirəm ki, o meyvə tərəvəzi. Hətta mən ona deyim ki, ümumiyyətlə, laf belə hər şeyə baxanda, həkimləri də bir həkimdən neçə illərdir. Bütün ailə həkimi kimi. Ümumiyyətlə, Azərbaycanda bu artıq... Ümumiyyətlə, o hə, çox yaxşıdır. Siz nətərdir, necə deyərlər, bu dəb halını alıbdır. Məsəl üçün, hansısa bir qohum zəng vurarsa, məsəl üçün, deyir ki, hansı həkimi məsləhət verirsən? Bəli, bəli, hamısına. Yəni, bu belədir, məsləhətlə olur. Bu insan uğurudur. Düzdür, həlbəttə. Elə bizim özümüzdə də. Bax, bu yaxınlarda mən bir öz həkimimizin yanında oldum. Artıq o, Allah canı sağ eləsin. Müsalə vaxtından onu tanımışıq biz, doktor Zeynalov. Deməli, yanındaydıq. Gülür, deyir ki, bacı, deyir, mən deyir, ucu pensiyaya çıxdım, yerimi də dəyişdim, amma yenə gündə mənə nə qədər xəstələr gəlir. Mən də gülürəm, deyirəm, doktor, biz də kim əgər müraciət edirsə, biz də sizə yönləndiririk. Allah elə sizə can sağlığı versin ki, hamının dadına çatasız. Amma əslində insan uğurudur. O illərdir, artıq biz 14 ilə bərabər bir yerdə idi və Allah bütün müğənilərin canına sağ eləsin, hələnin özünə uğur repertuarı var da. Və bizə zəng gələn insanlar artıq, yəni soruşmurlar repertuara da, yəni heç bir şey. Filan gün qeyd olunsun, biz siz orada olmalısınız. O həkimdə rəayət eləyir, həkimdə də rəayət eləyir, hamısına dəlalət eləyir. Bəli, bəli, düzdür bana. Bütün sahələrdə, bəli, belədir bu. Allah bütün həkimlərimizi qorusun, yaxşı həkimlərimizi qorusun. Amin, amin. Həkimlərimizə də buradan vurğulayaq ki, insaf versin. İnsaflı olaq biraz. Nəyəsə bilmirsinizsə, məsəl üçün, adı gedirsən hansısa bir ev ustasının yanında, deyir ki, mən kafeli çox yaxşı buyururam. Qardaş, sən Malayşi ilə yaxşı bilirsən da, kafeli yaxşı bilmirsən da. Yəni, niyə deyirsən ki, bunu da bilirəm? Niyə cəmaatın əziyyətini boşa verirsən də sən orada? Ona görə hər kəs öz işinin, öz peşəsinin sahibi yaxşı olar. Bəli, olsa daha yaxşı olar. Yəni, o hər peşəni də mükəmməl bilmək lazımdır ki, insanlar, bax, görürsünüz, ana vurğuluyor ki, biz ancaq yalnız bir həkimin yanına gedirik. Bəli, bəli, bəli. Daha çox yaxşı danışırıq. Məsəl üçün, yəni bir həkimin yanına... Bərbər olsun, bərbər olsun. Bir var ki, diş həkimidirsə biridir. Bəli, bəli. Yəni, hər orqanında, bilirsiniz indi, hansı hər həkimin yanına, yəni birini əgər tapdıqsa, onunla qani oluruqsa, o bizi, necə deyərlər, istədiyimiz kimi müalicə eləyirsə, biz onu heç vaxt dəyişmirik. Ən gözəl də əslində budur. O da əslində psixoloji olaraq sizin xasiyyətinizi bilir. Bəli, bəli. Bilir ki, sizə nə lazımdır, artıq bədəninizin hər orqanına xəbəri var. Ona görə də ən gözəli elə bir həkimin yanına gedməkdir. Elə də, ana. İndi yaxşı, bir şey də vurğulayım da. İnşallah gələn sezonda... Yenə gəldin gələn sezonda. Gələn sezonda qeyri-adi yeməklərimiz olacaq bizim. Mən istərdim ki, xarici yeməklərə biraz... xarici ölkənin yeməklərinə dadaq, üstünlük verək. Yox, bilirəm, onları verək. Amma biz əvvəlcədən də dedik, ən verək xarici yeməklərə. Onların, bax, nə idisə alırıq da, bazarlığını da edirik. Amma bir şey yaddan çıxartmayın ki, onların yeməklərindən, yəni bizdə olanda, biz onları hazırlayanda, baxırsınız ki, həm çox pul gedir onlara. Xaricdən qonağımız gəlir bana, bir dəqiqə. Çox üzr istəyirəm, xaricdən qonağımız danışa edir. Ən gözəl Azərbaycan mətbəxidir. Bəli, ən gözəl. Hərdən bizdən xaric. Gözlər məni oda saldı. Gözlər, gözlər balım aldı. Gözlər məni oda saldı. Gözlər, gözlər balım aldı. Gözlər məni oda saldı. Gözlər, gözlər balım aldı. Gözlər məni oda saldı. Hərkəsin istirahat haqqı var, zənnimcə. Dünya bir gün, o da bugün. Anı yaşamaq lazım. Məncə buna sən hazır. Oyna. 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 Oyna.
Bakı, Abu Dhabi. Hamı selebriti burada, hamı abi. Tabi gecəmizə qonaqdır Sarami. Deməli keyfimizə səpiləcək vitamin. Barmen oradan sərt kokteyl. Bu gecə keyfim olunur update. Gözə soxmasın özünü bəzi babylər. Axı xeyrinə. Gözümdən uzaq olma, könlümə yaxın ol mənim. Biraz da yaxınlaş mənə, rəqs elə bədənimi yor mənim. Dünya bir gün ola bu gün. Anı yaşamaq lazım. Məncə buna sən hazır. Oynaq, gülək, deyək, şənlənək, gününüz uğurlu olsun, sabahınız xeyir olsun. Biz sizi xoş gördük, siz də bizi xoş gördünüz. Ay, bizim üçün darıxan tamaşaçılar. Hə, belə sabahın xeyir olsun. Ay, sabahların sultanı. Söz olmadan stimul olmur. Deyin görüm necə oynayırsınız iki gündür? Əla oynayırsınız. Oynamaq necə gedir? Əladır, əladır. Yaxşıdır. Bir sualım var. Özünüz özünüzü dinləməyi sevirsiniz, yoxsa olur adamda bəzən sonra özünü eşidəndə qulaq asmaq istəmir? Yox, ümumiyyətlə, haradasa bir həddə dinləməyi sevirik, ondan sonra sevmirik. Çünki yorur artıq. Yorur artıq, özümüzü yorur. Çünki biraz bilməm nədəndir, həmişə el olubdur. İstəmirsən özünə qulaq asasan da. Çox doğru. Qıraqdan da kimsə qulaq asasan. Bu düşünürəm ki, demək olar ki, 90% əksəriyyətdə belədir. Axı, sabirdə mahnı yoxdur. Hə, adət danışıq olsun belə. Nəyisə, danışırıq sonra özümü eşidəndə. Qulaq asmaq istəmirəm. Bilirəm ki, nə danışmışam, amma özümdən asılı olmuram. Belə var, bilirəm, çox adam belədir. Təsəvvür eləyin ki, bizə deyirlər ki, bəs mahnımızdan atın da, deyirəm ki, telefonumda yoxdur. Özümdə yox. Bəs maşında deyirəm, vallah maşında da yoxdur. Yoxdur, inanılır ki, yoxdur. Amma paylaşımlar, ümumiyyətlə, PR işi necə gedir, onu bilmək istəyirəm. Yaxşıdır. Kimin öhdəliyindədir bu? Özünüz baxırsınız, Vüqar baxır, yoxsa necə? Vüqar baxır. Məsələn, səhifələrinizə girib baxanda eləyəndə görmürəm. Düzü dedim ki, bir qınayacam bunları ki, başa düşmədim. Bu qədər verilişdə fragmentləriniz, bu qədər ipalarınız, bu qədər söhbətləriniz, sizin paylaşımlarınız sıfır səviyyəsində. Əslə, təmbəliyi var biraz. Çox paylaşımlarda, yəni sosial şəbəkədə aktivliyiniz çox aşağıdır. Bunu sizə irad kimi deyirəm. Çünki bugün gündəmdəsiniz. Məsələn, hər gün Xəzər televiziyasında, 3 saat ərzində efirdə olmaq, tamaşaçıların gözünün önündə olmaq, həm demək, gülmək, danışmağınız, tamı-tamına özünüzü göstərmişsiniz tamaşaçıya. Sizin paylaşımlarınız çox-çox yaxşı olmalıdır. Bunları çox danlayır bu barədə, Şəfiyev. Bəli, elədir. Bacardığımız qədər, bilmirəm nədən irəli gəlir, nə bilim, öz paylaşımımızı eləyəndə mən belə fikirləşirəm. Bir dənə ona görəm, Arzuxanla Cahidin belə romantiçiski şəkilləri olur milyonda bir. Dadaş yazığı, neşə o da yoxdur. Amma olsun. Olsun ki, işimizə bu böyük bir dəstəkdir. Xoş gördük dostlar, hər birinizi, musiqiçilərimizi salamlayıram. Necəsiz, keyfiniz, halınız necədir? Yavaş-yavaş hamını çıxardırsan, ha? Bir də ya, sən hakimiyyəti tək əlində saxlamalıdır. Sadiq Həmiddir, o məsələn işlər olur, Sadiq Həmiddir. Ay, var olun, əziz musiqiçilərimizə də təşəkkürlər. Mamanın mətbəxində bugün də yenə ləzzətlər, çox dadlı tamlar var ki, mətbəximiz hər zaman bol olsun. Allah Teala halal ruzumuzu yetirsin, hamının mətbəxində qazanı qaynasın. Dünyanın harasında var belə videoqraf. Sən olmazaydın, mən neyin yərdim? Ay, anam, çox sağ ol, Məhməzdir. Çox təşəkkür edirəm. Biz gözəl əhval ruhu ilə davam edək. Salih xanım. Bəli, nə olur, bəli, gözümə gedir. Ta təqdimat var. Təqdimat var, bəli. Ta uzaqlardan sizə bir gözəl hədiyə var. Aha. Sürprizdir bu, xahiş edirəm. Ekrana baxın, mən deyəcəm indi sizə. Gözümüz orada olsun. Tamam, oradan çıxalım. Bu musiqini də biz... Deməli, o hədiyəni görəndən sonra, o sürprizi görəndən sonra qərara gəldik ki, elə anında, biz də bilirsiniz, anında yazırıq musiqinin sözləri. Xahiş edirəm, diqqətlə. Deyin gəlsin, görüm nə məsələdir. Deyəm, biraz özümə gəm, geyim, dayanım, həyəcanlanaram. Sən güllərdən gözəlsən, gözəllikdə bir dənəsən, ömrümüzə bəzəysən, bizim gözəl müsaadə. Sən güllərdən gözəlsən, gözəllikdə bir dənəsən, ömrümüzə bəzəysən, bizim gözəl müsaadə. Salih xanım, ta Kiyevdən gəlib.
Hardan gəlir? Fanatınız göndərib. Hardan gəlir? Kiyev. Kiyevdən, Kiyevdən. Aa, Ukraynadan. Bəli, Ukraynadan gəlib deyil, sizin fanatınız göndəribdi bunu. Nə məsələdir? Nə məsələdir? Hədiyə göndərib də sizə olan istəyidir. Gülürəm də, çox təşəkkür edəm. Biz də bilmirik. Hə, sizi çox sevir, fanatınızdır. Çox minnətdaram, çox təşəkkür edirəm. Çox-çox gözəldir. Nə bilim, doğrudan da sürpriz oldu, amma minnətdaram ki, bu diqqətiniz, bu sevginiz üçün. Əgər biliriksə tamaşaçımızın adını, bizim heyətdən bilənlər varsa, bilmirik, bir təşəkkür amma, eləyək. Bilmirik, amma sizə narahat olmayın. Gözə gəldi. Gözə gəldi. Gül gülünü seyxu. Amma bunu birazdan biləcəksiniz özünüz reklamda. Aha. Bu da bir sürpriz. Bunu yalnız siz biləcəksiniz də. Bu sürprizdir, sizə hədiyyə. Belə eləyirsən sonra mənə yazırlar. Sonra adıma söz çıxardırsan. Yox, yox, yox. Sonra deyəcəklər nə məsələdir? Yox, sadəcə olaraq bax çox adam elə bilir ki, görən sevgilisi göndərdi. Yox, elə bir şeylər yoxdur bax bu deyil. Sadəcə olaraq fanatdır. Fanat. O deyir qaş düzəltmək yerinə vurdu göz çıxartdı. Lap düzəltdi. Yox, ya elə bir şeylər yoxdur. Qabaqcadan deyirəm. Sadəcə olaraq bir fanatdır. Bəli, bunun bizim özümüzün xəbəri var. Fanatdır. Verilişi izləyir. Hörmət əlaməti olaraq bu gülü sizə göndərir. Çox təşəkkür edirəm. Təbii ki, bu gül göndərəndə yalnız ağla o elə gəlməli deyil ki, onu seviyorum. Sabahda bizə göndərəcəklər. Ha? Təqiq. Gül yox, parfüm göndərəcəklər. Aha, artıq bu bir ismarıcı idi. Kiməsə söz çatdırdı bu. Nə yalan deyim, evdəkilərə bir xəbər göndərim ki, buna diqqət yetirin son günlər. Mən də görəm ki, ipə sapa yatmır, amma gülməyə gəlib məndən çox cahit həyəcanlanıb. Amma ikinci tərəfdən sağ ol ki, bu açıqlamanı elədi. Ürəyimdən tükən çıxdı. Doğrudan, əslində biz niyə elə düşünməliyik ki, ya gül göndərəndə, ya hədiyə bəli, hədiyə xanıma gül gəlir. Efirdə olan bir xanımdır. Bəli, bəli, gəlməlidir. Bəli, sənət ümumiyyətlə xanımlara gül göndərməlidir. Burada nə var ki? Bu... Çox təşəkkür edirəm mən. Çox əziyyət çəkmisiniz. Gözəldir, hədsiz dərəcədə gözəldir. Minnətdaram. Biz yazdığımız mahnı tam diqqətə varmadı. Siz ancaq gülə adaqlandınız belə deyəndə. Yox, eşidirdim sözlərini. Bir də sözlərinə qulaq asın. Bir də oxuyasın. Hə, bilərdim. Mikrofon ver. Bu işini gözünə soxmasa. Sən güllərdən gözəlsən, gözəllik də bir dənəsən, ömrümüzə bəzəysən, bizim gözəl müsalə. Sən güllərdən gözəlsən, gözəllik də bir dənəsən, ömrümüzə bəzəysən, bizim gözəl müsalə. Allahım bu mahnının ardı gəlsin, tam mahnı olsun. Tam, dadaş bayaq belli. Hə. Bu, dadaş bayaq belli. Bu mahnı elə yazardıq da. Sağ ol, dadaş, görsən. Bax, düşüncə başqa şeydir. Düşünürəm ki, bunu oxuyardıq deyirəm, hə, o da olardı da. O da olar. Çox gözəl, həqiqətən də çox gözəl alındı. Bəli. Yeni mövsümə gözləyirəm sizdən. Yeni mövsümə əhli olar. Nə yalan deyim, inşallah. Allah qismət eləsin. Başlayaq dostlar, bugün qonaqlı qaralıyıq. Özü də mən bugün çox şadam, çox xoşbəxtəm ki, biz uşaqlıqdan efir məkanında gözəlliyinə, ifalarına, tərzinə, şarmına, sənətinə, sənətkarlıq görüb öyrəşdiyimiz çox dəyərli xanım sənətkarlarımız və bizim cana yaxın, dost bildiyimiz, hər zamanda gəncliyin yanında olan bir bəy sənətkarımız var ki, bugün onlar qonağım olacaq. Bugün tamı-tamına, belə deyək də, bütün analarımızın, bacılarımızın, atalarımızın, əmlərimizin ürəyic olan bir proqram olacaq. Çünki illərdir görmədiklərinizdən görəcəksiniz və mən istəyirəm ki, başlayım təqdimata, maşallahlar olsun. Son zamanlar yeni işləri, yeni ifaları, heç bir zaman o səhnədə öz yerini kiməsə vermədi, boşluq yaratmadı. Çünki repertuarında olan mahnılar deyim, sənətə yanaşması deyim, hər zaman sevildi, hər zaman səhnələrdə arzu olunanlardan oldu. Azərbaycan Respublikasının əməkdar artisti Rəhilə xanım Bəndəliyeva bizə qonaq gəlib. Xoş gəlib Rəhilə xanım.
seni unuta bilmirəm, unuta bilmirəm, unuta bilmirəm. Gülüm ben seni unuta bilmirəm. Belə sənətkarları unutmaq olmaz. Baş tacıdır, sabahlarınız şeyd olsun. Xoş günümüzə gəlmişik. Öpürəm sizin gözəl ananızın əllərinə, hamımızın anası, canımız, bacımız, Allah sizi var eləsin. Var gözəl musiqiçilərimiz, Cahan qrupu var olasınız. Var olun, elə, hər sabah hamını feziyab eləsiniz, gözəlimizə mahnı oxuyursunuz, var olasınız. Çox teşəkkür edirəm, Əmrəli xan. Mənim heç xasiyyətim deyil, soruşum ki, kim var? Bəzən gedirəm, başqalarını görəndə deyirəm ki, gərək soruşardım. Ancaq bugün çox şad oldum. Dünən oxuyub bugün adam seçirlər, haqqınızdır. Çox şad oldum ki, Kəmalə xanımı burada gördüm. İnşallah, inşallah. Hə. Buyurun, əyləşin, xoş gəlmişsiniz. Və mən istəyirəm ki, dəvət edim sevə-sevə. Özünün də çox gözəl bir sözünü aldım, çox gözəl bir fikrini aldım. İllərdə hamı məni efirlərə dəvət edir. Çox istəyirlər ki, mən proqramlara qonaq gəlim. Amma ayrı seçkili yetmirəm, sadəcə gedə bilmirəm. Baxırdım ki, harada yaxşı olar, harada özümü rahat hiss edərəm, kimi çox istəyirəm, ora gedəcəm. Bu mənim üçün çox böyük sözdür, çox böyük xoşbəxtlikdir ki, böyük sənətkardan, gözəl xanım sənətkardan bu sözləri eşitmək. Azərbaycan Respublikasının əməkdar artisti, hamımızın çox darıxdığımız Kəmalə xanım, rəhimli gəlir incə səhərə, xoş gəlir! Hər yanı gülşən Azərbaycan, hər yanı
Azərbaycan, Azərbaycan. Bol bəhrəni muğan düzü, bir düzü, şivan düzü, hər gəldi şən Azərbaycan. Hər güllər səfalıdır, göy güllər şəfalıdır, hər yanı gülşən Azərbaycan. Güller şafalıdır, gül güller şafalıdır, her yanı gülşen Azərbaycan. Ay maşallah, her yanı gülşen Azərbaycan. Tam bütün Azərbaycana sənətkar səsiylə bir də sabahınız xeyir dedik. Xoş gəlmisiniz. Əvvəla mən bütün Azərbaycan xalqımızı salamlayıram. Əleykümsəlam. Vüsalə xanımı sevənləri. Çox. Xəzər TV-ni sevənləri. Xəzər, bizlərə dəyməsin bəd nəzər. Ay, maşallah. Həm də Vüsalə xanıma, mamasını salamlayıram. Həmişə maman sizin başınızın üzərində olsun. Allah Taala evləri ağ bir çəklisiz eləməsin. Amin. Musiqiçilərimizi, gənc oğlanlarımızı onlara gələcək həyatlarında böyük-böyük uğurlar arzu edirəm. Çox təşəkkür. Bir də mahnı oxuduz ha. Allı güllü yazımsan, gülüm Vüsalə. Şirin dilli sazımsan, gülüm Vüsalə. Allı güllü yazımsan, gülüm Vüsalə. Şirin dilli sazımsan, gülüm Vüsalə. Bir də alaq onu. Bir də alaq. Da oxudum da. Hə, o bu getmədi. Səsi getmədi. Allı güllü yazımsan, gülüm Vüsalə. Sazımsan, gülüm Vüsalə. Ağlı güllü yazımsan, gülüm Vüsalə. Şirin dilli kızımsan, gülüm Vüsalə. Allah xoşbaxt eləsin. Çox sağ ol. Sənin bircə balağı ötürəm. Var olun. Allah onun gələcək həyatını xeyirli, amin, bərəkətli, uzun ömürlü eləsin. Sağlıqlı olsun, Allah Taala onu xoşbaxt qızlardan biri etsin. Amin. Buyurun, xoş gəlmisiniz. Rəhilə xanımı da salamlayıram. Bunu ilə danışaq indi, zəhmət olmasa. Gözəl Rəhilə xanımı, mənə inanırsın Rəhilə xanım nə qədər deyir ki, Kəmalə çıx da ekrana. Gördünüz, mənə gəldi Rəhilə xanım elə hazırlıqda biz qrim otanda dedi ki, sən ki Kəmalə xanımı gətirmisən, sən ki onu evdən çıxara bilmisən, sən ki onu verilişə çağıra bilmisən, halal olsun sənə, çox təşəkkür doğrudan edirəm. Vüsalə xanım, halal olsun sizə. Gözəl ürəyinə görə, sizə dəvətimizi qəbul etdiyinizə görə. Xəzər TV var olsun, vallahi, doğrudan mən da. Mən sizi çox istəyirəm. Hər dəfə, hər layihəmdə demişəm ki, sənətkarlarımıza yer ayıraq, zaman ayıraq və bacardığım qədər də bunu etmişəm. Amma çox istədim zamanında da, digər layihələrimdə də olasınız. Biraz sağlıq, səhət, problemlər qaçılmazdı, hamımızın həyatında var. Amma şükür, bugün sizi çox yaxşı gördüm. Var olun, çox sağ olun, əziz xanım sənətkarımız. Çox sağ olun, çox sağ olun əzizim. Mən hamıya bir daha təşəkkür edirəm. Yaşasın Xəzər TV. Vüsalə xanım doğrudan bütün kanallar mənə dəvət eləyir. İncinməsinlər məndən. İndi qismət Vüsalə xanımın imiş, gəldim, çıxdım. Çox sağ olun. Bu diqqətinizə görə sonsuz təşəkkür edirəm. Var olun, bizim üçün çox böyük qürurdur və mən davam edim digər qonaqlarımızla. Bayaq təqdimatda özəlliklə dedim ki, bugün xanım sənətkarlarımızın arasında bir də çox sevdiyimiz dəyərli sənətkarımız olacaq ki, gənclərin dostudur, sözləri ilə, məsləhətləri ilə, zarafatları ilə, həmişə bizim üçün elə bizim yaşdadır. Biz onu çox istəyirik, çünki o qədər gözəl abuhavası var ki, keyfin olmayanda belə bir kəlmə zarafatı ilə bütün abuhavanı dəyişə bilir. Bizim üçün əziz və dəyərli sənətkarımız Elşad müəllim Qarayevi dəvət etmək istəyirəm. Xoş gəldiniz, ay Elşad müəllim. Gelsin o
buradaymış ki. Mövsümün axırıdır. Ne inirsiniz texnikalarımızı? Yox, atmaram axı, elə şey olar. Xoş gəlmişsiniz. Çox sağ olun. 7-24. Hə. Siz 700-sə gəl 24, bərabər də 31. Yox, düşünmək, 7-24. Hə, siz düşünmək. Necəsiniz? Mən gözəl xanımlarımızı salamlayıram. Rəhələ xanımı, Kəmalə xanım, mənim gözəlim, mənim ürəyim, mənim dostum. Neysəl bir yerdə biz çalışmışıq Kəmalə xanımla, qastrol səfərlərində olmuşuq, həmişə kimi gözəldir. Maşallah, Allah maşallah. Olsun. Hamımız onu çox istəyirik. Bəli, hamımız çox istəyirik. Görə də çox sağ olun. Kəmalə xanımda hələ bir dəyərli xanım sənətkarımız gələcək, onun da bir bu həmişə gecikir də onsuz. Mamanı da salamlayıram. O, o bəzəyinə, düzəyinə hələ vaxt aparır, dayan, geyinir hələ. Sizdən bəli, 2-3 dənə qətlet atarsan da ora. Ölüləm qətletdən ötəm. Qətlet? Bəli, qətlet. Qətletdən zövbət. Bugün bilirsiniz, nə pişirəcək mama? Nə pişirəcək? Mama, nə pişiririk? Mama, nə pişiririk? Bir yaxşı mərci supu, yaşıl mərcini supunu eləyəcəm. Bir də tərəvəzlə qarışıq qətlet eləyəcəm. Sən istəyir. Gördün? Mən istəyir. Çox təşəkkür edirəm. Buyurun, əyləşin qonaqlarımız sırasında xoş gəlmişsiniz. Və proqramımızın bu məqamında mən bir sponsor təqdimatı edəcəm ki, vazgeçilməz başlıcı sponsorlarımız var. İllüzunu bizimlə bərabər olan, bizə dəstək olan insanlar və təbii ki, öncədə Qaraca'ya təşəkkürlər etmək istəyirəm. Baş sponsorumuz Qaraca qazanları. Bir başqa özəllikdir. FMI markalı biodiamond qazan dəsti 14 parçadan ibarətdir. 7 parça qazan dəstimizə, 7 parça da qaşıq dəstimiz əlavədir. Qazanlar, tavalar, ölçülər fərqli-fərqli. Tökmə alüminiumdan hazırlanmışdır. 6 mm qalınlıqlı dəst yanmayan, yapışmayan sətə malikdir. Və ən əsas onu xatırladım ki, kiçik ailələr üçün çox əlverişlidir. Qızlar, xanımlar, əgər tək evə, tək ailəyə gedəcəksinizsə, mütləq ki, bax, bu dəst sizə yetərlidir. Qiyməti də çox münasibdir, keyfiyyəti üst səviyyədədir. 149 manat 90 qəpik nağd alışdadır. Hissəli alışda 18 aylıq hər ay cəmi 8 manat 30 qəpik ödəməklə bu gözəllik, bu qazan dəsti sizin ola bilər. Təşəkkür edirik baş sponsorumuza, növbəti sponsorumuz Bebevit davam südür. Övladlarımızın sağlam gümrah böyüməsi üçün ana südü təbii ki istəyimizdir, arzumuzdur, yetərli olduğu halda, keyfiyyətli, tutarlı olduğu halda. Öncə əlimizi ana südü tutaraq belə davam edirik. Amma övladlarınız ana südü yeyərək doymurlarsa, yaxşı yatmırlar, gümrah hiss etmirlər özlərini, tez böyümürlərsə, artımlarını görmürsünüzsə, o zaman bir dəstək olaraq Bebevit davam südü ilə davam edək. Bebevit bir Türkiyə markasıdır və çox keyfiyyətli şəkildə hazırlanır. Palma yağı tərkibinə qatılmır. Övladlarımızın sağlamlığını, gümrahlığını düşünərəkdən bol vitaminli və bol minerallıdır. Analar da, balalar da Bebevitin dadını çox sevirlər. Anaların işini rahatlaşdırır, balaların da qarnını doyurur və sağlam gümrah böyüyürlər, rahat yatırlar. Köp vermədən bilirsiniz ki, uşağı olan, balacı körpəsi olan anaların ən böyük problemi də elə məhz köplə bağlı uşaqların ağrısıdır, sancısıdır ki, bu yeməyimizdə belə hallar minimal yəni vəziyyətdədir. Və ətraflı suallarınızı bilmək üçün təbii ki, Instagram səhifəsindən bebevit_az səhifəsinə yazıb məlumatlana bilərsiniz. Təşəkkür edirik sponsorlarımıza. Bizim reklam fasiləmiz var. Reklamlardan sonra Azərbaycan Respublikasının əməkdar artisti, bizim çox sevimli, çox dəyərli Ruhəngiz xanım Allah Verdiyevanı qarşılayacaq. Bizimlə qalın.
Məlim deyir ki, hələ indi başlamışdı bu oynamağa. Elə. İndi xoda düşürdü. Bizə düşürdü. Ay Rəhlə xanım, çox təşəkkür eləyirəm sizə. Çox sağ ol canım. İlk notlarına mahnını eşidəndən qaçdım mamanın yanına. Dedim ki, mama, bu bizim uşaqlığımızın mahnılarıdır. Çox dəyərli xanım sənətkarımızı salamlayaq. Zeynəb xanlıva, Rauf Məmmədovun bəstəsi, musiqisi, sözləri Rauf Məmmədova aiddir bu mahnı. Bəli, uşaqlığımızın mahnısı, çox sevdiyimiz, əzbər bildiyimiz, sevə-sevə dinlədiyimiz mahnı, minnətdarıq ki, bizi o dövrlərə apardı, səyahət elətdirdiniz. Bizim də borcumuzdur, biz də bununla insanları qidalandırırıq musiqimizinə. Çox təşəkkür edirəm. Var olasınız. Hamımız yaşadı oldu, amma Rauf qocalmır. Maşallah, Rauf həmişə cavan. Kəmalə xanım bilir, harada Ceyran sözü var. Biz Ceyran xanım üçün oxuyurduq da. Ceyran xanımı buradan salamlayıram. Allah ona can sağlığı versin. Bizi izləyir. Ay, nə gözəl, var olsun. Allahdan sağlam ömür arzulayıram ona. Heç kimə möhtac olmasın. Amin, amin. İllərdir Ceyran Haşımova imzası, Ceyran Haşımova dəstxətti adı çəkiləndə mütləq ki, böyük sənətkarlar çox böyük rəğbətlə deyirlər ki, var olsun. Çünki bax, bugün sənətkarlarımızı gördüyümüz, öyrəndiyimiz, bildiyimiz sevə-sevə Azərbaycan sənəti üçün çox dəyərlidirlər dediyimiz sənətkarlarımızı zamanında Ceyran xanım çox böyük əziyyət sayəsində. O dövr ki, hələ qız oxumaz, qoymurdular konsertlər, səhnələr, rayonlara qastrollara aparmaq qızları, xaricə qastrollara aparmaq çox çətin. Elə Kəmalə xanımın anası gil, Allah rəhmət eləsin, icazə verməyib Kəmalən oxumaq. Böyük məsuliyyəti götürdü bu oyuna. Kəmalə xanım elə mikrofonu aldı ki, desin fikirlərini. Buyurun. Mən də ürəkdən Ceyran xanımı 91 yaşı 90, tamam olmaq. 90, 90 oldu. 90 yaşı olmağı münasibətilə ürəkdən təbrik edirəm. Ona can sağlığı, uzun ömür arz edirəm. Sağ əli hamımızın başına. Amin.
Amma Ceyran xanım o qədər gözəl ruhludur ki, çünki il boyu gözəl işlə məşğul olub. Həyatını, ömrünü gözəl işə sərf edir. İnsanların ruhunu oxşayacaq mahnılar, musiqilər, gözəl konsertlər. Bax, bu sənətkarları icazəli, atasına, anasına, belə deyək də o qarant duraraq evindən alıb aparıb, gözəl-gözəl qızları bir araya yığıb aparmaq. Bacarmırsan, əlbəttə, bu qədər qızları yığıb aparmaq. Vallahi onların məsuliyyətini daşıyırdı. Bilirəm ki, Firuzə xanım da həmişə danışır bu arada, mən Firuzə xanımı çox sevirəm. Onu da salamlamaq istəyirəm. Həmişə danışır ki, biz avtobusa minənə qədər o qədər davalar olurdu, o qədər ardımızca gəlirdilər ki. Davaya gedirlərmiş. Ceyran xanım. Ceyran xanım deyir, qabağa keçirdi və hamını bir-bir yoxlayaraq, nəzarət edərək mindirirdi avtobusa, əyləşdirirdi, hamının hər şeyi yoxlayırdı. Biz bəzən gedirdik mehmanxanalara. Görürdük ki, yer yoxdur da. Biz apardı internetdə zadda qalırdıq. Gəldi də Ceyran xanıma deyirdilər ki, gəl gedək sən qonaq evində qal da. Dedi, heç vaxt. Qızlarım harada, mən orada. Heç vaxt özün düşünməyib, həmişə bizimlə. Vüsalə xanım, mən Ceyran xanımdan əlavə, sonra işləmişəm ağası Məşədi bəy onun kollektivində, böyük kollektivdə. Zeynəb xanım orada çalışırdı, o çıxdı özünə başqa kollektiv yaratdı. Sonra ağası Məşədi bəy məni dəvət elədi öz ansamblına. Oradan da sonra mən getdim Rəşid bəy, böyük dahi Rəşid bəy bu don kollektivində çalışmışam. Neçə illər uzunu qastrollara getmişik və planı doldurmuşuq. Bunun sayəsində biz xarici dövlətlərə gedə bilirdik. Yəni, Muğam teatrında mahnı və rəqs ansamblında baş salis iştirak eləmişəm. Yəni ki, belə də bizim işimiz... Deməli, bu arada mən hamızdan üzr istəyirəm. Bizi Ankara'dan izləyirlər. Aha, nə gözəl. Gülfət Əzimoğlu bizim dostumuz var. Oradan zəng eləyib mənə, bu yaxları zəng elədi. Nə gözəl sənətçiləri dəvət eləmişsiniz. Xahiş eləyib ki, tez-tez çağırın bu sənətkarları. Çox-çox. Ülfət müəllim, çox sağ olun, eşitdirik səsinizi. Mən dediyimi dedim. Çox təşəkkür edirik. O qədər zənglər var hal-hazırda. Bizim redaktorumuz Aynur xanım deyir ki, hər zaman bizim tamaşaçılarımız var. Ürəklərini oxşayan nə isə bir xoş hal olursa, xoş bir təsadüf qonaq olursa və yazırlar, yığırlar, göndərirlər bizə istəklərini, fikirlərini. Yenə də Aynur xanım, necə idi tamaşaçımızla? Firəngiz xanım var, 72 yaşlı tamaşaçımız, davamlı olaraq bizimlə əlaqədədir. Elə ki, qonaqlarımız ürəyicə oldu, kimisə çox istədi, yazır, yığır, fikrin bildirir. Bu dəqiqə təşəkkürünü bildirir ki, Kəmalə xanımı illər sonra gördüm, çox kövrəldim, çox xoşum gəldi deyir, çox sevindim. Təşəkkür edirəm. Bizə təşəkkürünü bildirir. Biz sizə minnətdarlığımızı bildiririk, çox təşəkkür edirik ki, baxırsınız, izləyirsiniz və əziyyətimizi, çalışmağımızı dəyərləndirirsiniz, əziz tamaşaçımız. Eyni zamanda, belə deyim də mən, bax, mən məsələn, siz oxuyan mahnıların hamısını əzbər bilirdim, oxuyurdum. Çünki uşaqlıqdan, çox kiçik yaşlarımızdan dövlət televiziyası var idi, bir televiziyamız və burada yayınlanan mahnılar, musiqilər, sənətkarlar sizin o dövrdə Dan Ulduzu ansamblında məsələn fərqli sənətkarları izləyirdik. Sonra Zeynəb xanımın dediyi kimi Kəmalə xanım öz ansamblı var idi. Bilirdik ki, mahnı çələngi bir veriliş olacaq, bir çıxacaq və belə bir sənətkarlar öz mahnılarını səsləndirəcəklər. Bir neçə mahnı silsilə oxuyacaqlar. Bu tamaşaçının dincəlməyi idi və yaxud da başqa-başqa olsun. Bu dövrdə bizim bildiyimiz, öyrəndiyimiz, sevdiyimiz mahnılar bunlar idi. Bəs siz, əziz xanım sənətkarlarımız, Elşad müəllim, hamınız, indiki dövr üçün, hörmət olaraq xanımlara dedim ki, onlar cavab versin, sonra sizdən fikir alacaq. İndiki dövr üçün izlədiyiniz, baxdığınız, Kəmalə xanım, sizinlə başlayaq cavaba, kimlərə baxıb, kimləri dinləyirsiniz və deyirsiniz ki, hə, bax, bu dinlənləsidir, bu yaxşıdır, bu xoşuma gəldi. Və kimlərə baxıb, hansı janra, hansı müğənnilərə, hansı sənət adamlarına baxıb deyirsiniz ki, vay, indi nə hala gətirdilər musiqini? Olur mu belə düşüncələriniz, müzakirələriniz özünüzlə? Mən deyim ki, çox gəncləri izləyirəm. Xoşuma gələnlər də olur, gəlməyənlər də olur. Nə deyim, mən istəmirəm. Gələnlər kimdir, gəlməyənlər kimdir, oradan söhbət edirəm. Yox, mən advaat demirəm. Çox xoş, çox yaxşı gözəl sənətçilərimiz var, sənətkarlarımız. Yəni, sənətə gələn sənətkarlarımız var. Yəni ki, mən advaat demək istəmirəm, məndən inciyə bilərlər. Ona görə də
Qoy bu gizlin qalsın mənim ürəyimdə. Olmaz, mən gedirəm, gəl gizlədək ki, hə? İndi siz deyərsiniz. Gördüm, hamısını. Bəli, birinci Elşadın oğlu Rəvan. Çox xoşlayıram onu. Evdə ailəmizdə. Bayaqdan göz qaş eləyir. Hələ ona görə durub gedir. Hə? Hə, dedim, getmə, hə, yoxsa durub gedirdi. Allah onu xoşbaxt eləsin. Yəni, çox xoşlayıram. Yəni, gənclərimizi çox xoşlayıram. Dinləyirəm. Muğam ifaçılarımız var. Mənim radiom 105 FM Sövremiya açıqda. Qulaq asıram onlara, yəni müğənnilərə. Deyirəm, nə gözəl oxuyurlar ya muğamları, istəyir mahnıları. Çox sevirəm. Bax, buradakı gənclərimiz. Allah onları saxlasın. Var olun. Allah, Allah ömür versin. İnşallah biri də yerində oturar, onu da görərsiniz. Gəlir yenə. Bulaqdan gəlirsən, bala. Nədir? Stəkanla gəl. Sən narahat olma. Mama, bu nasıl cahidə iş tapışırmı? Burada hər işə bilirsiniz ki, baxıram da mən. Rəhilə xanım, sizin fikirlərinizi bilək. Zaten siz tez-tez qonağınız olursunuz. Danışırsınız, hər zaman böyük məsləhətlərinizi verirsiniz. Amma son dövr üçün sizi narahat edən tərəf nədir ki, musiqimizdə o sizə doğrudan da bir qıcıq verir. Narahat edir ki, bir sənətkar olaraq. Kəş ki, bunlar olmayaydı. Bu məlum məsələdir, hamı bilir, nə narahat eləyir. Kəmalə xanımın sözünə qüvvət. Heç deyib ürək qırmaq lazım deyil. Mən o gün bir verilişdə muğam ifaçılarla danışmışlar. Dedim, Allah dedim, Mehriban xanımın canını sağ eləsin. İndiki muğam oxuyanların hamısına böyük dəstəkdir. Tez tanınırlar. Maşallah deyim, hamısının evi, eşiyi, altında maşını. Onu bir başqa cür saytlar da yazmışdılar. Mənim heç dedim, heç kimin işinə də gözüm yoxdur. Ancaq sevdiyim müğənnilər mənim də lap istirada olsun, lap belə olsun. Dinlədiyim də var. Dinləmirəm, bağlayıram. Keçirəm başqa kanallara. Maşallah o qədər kanalımız var ki. Yəni, belə düşünürsünüz ki, ancaq çıxış yolu belədir. Yox, elə çıxış yolu belədir. Heç dinlədiyim ifaçılar var. Gənclərimiz çoxdur. Çoxunu dinləyirəm. Və dəstək də oluram mən. Çox gənclərə mən dəstək olmuşam, oluram. Bax, mahnılarınızı çox istəyirlər. Zamanında da, elə deyək də, mahnılarınızın oxunması üçün çox adam müraciət elədi. Bilmirəm, icazə verirsinizmi, yoxsa siz də qadağa qoyursunuz ki, hə, mahnılarıma dəyməyin, bunlar mənim sərvətimdir. Mənim mahnılarım deyəndə ki, mən oxumuşam Zeynəb xanımın repertuarından oxumuşam. Mən oxumuşam, mən Hacı Xan Məmmədovun əsərlərini oxumuşam. Mən oxumuşam Ramiz Mustafayevin əsərlərini, Ramiz Mirişlinin əsərlərini, canım sənə desin qurban, Şəfiqə Axundovanın, mən dahi bəstəkarların əsərlərini oxumuşam. Oxtay Kazım o, axırıncı da Oxtay Kazimi, axırıncı dəfə Rauf Məmmədovun, Tahir Əkbərin, bunların mahnılarını. Mən ansambula gələndə Kəmalə xanımın 6 ay mən işləmişəm Lalə qızlarda, sonra Kəmalə xanım ayrıldı, mən harasa getdi, Rəşid Bey, yoxsa Ağas Məşəd Boyunla işlədi. Və Kəmalə oxuyanda mən həmişə doğrudan həsəd aparırdım ona. O qədər onu alqışlayırdılar. Kəmalə xanım Mirzə Hüseyin Seyyahı oxuyub. Bütün Mirzə Hüseyin Seyyahı. Ceyran xanım müşayət edib. Gözəl Ağdamımızda. Bəli, Kəmalə xanım Şahnaz təsnif edir, Niyamətli Musayevin. Yəni, o qədər mən alqışlarını görmüşəm. Həmişə deyirdim ki, özə Kəmalənin bir xüsusiyyətini sevirdim. Heç vaxt. Gündə 2 dənə, 3 dənə konsertimiz oldu. Bugün gündüz oxuduğu qəzəli axşam oxumurdu. Fərqli bir qəzəli oxuyurdu. Fərqli-fərqli qəzəllər oxuyurdu. Ona görə Ceyran xanımın oxumağına həmişə üstünlük verib, həmişə sevib onu. Mən də deyirdim ki, mən də eləyəcəm ki, mən də qəzəllərimi tez-tez dəyişim. Məsələn, Ceyran xanım öyrədirdi bizə Zeynəb xanlarımın ifalarına. Axtarıb gəzirəm sirdaşlarımı. Bunu belə öyrədirdi bizə də. Məsələn, mən dedim, qara gözlərinin seyrinə dalmaq. Mən dəyişirdim ki, qoy Zeynəb xanları vadan olmasa, mən dəyişim də. Yəni, Ceyran xanımın bir dənə müsbət cəhəti oydu ki, nə yerbaz deyildi, nə, məsələn, mənə rüşvət gətsin, nə isə onu da görməmişəm, kimsə nəsə gətsin. Sənət naminə çalışıb çünki. Ancaq sənəti sevib. Ancaq sənəti sevib, sənətinə qiymət verən insanları sevib, müğənniləri, hansı müğənni öz üzərində çalışmışsa, o müğənniyə böyük rəğbət olub. Rəhilə xanım da Nəriman Əliyevin şagirdi olmuşam. Yox, mən Vahid Abdullayevim. Mən Nəriman Əliyevin şagirdi olmuşam, tələbəsi olmuşam, Allah rəhmət eləsin. Yəni ki, Ceyran Asəf Seynalıda oxuyuq ya, mən Ceyranın kollektivinə gəlmişəm, Ceyran xanım mənə gördü, oxuddurdu məni. Və Turşiyədə dəvət elədi ansambluna. Filarmoniyada onda
kollektivin nəzər biz filarmoniyada işləyirdik o vaxt. Nə gözəl, amma biz yenə də o mahnılardan birini dinləmək istəyirik və mən mütləq ki, bunu qeyd eləyəcəm. Son zamanlar mahnıların oxunmasında deyirik ya, bəzən mahnılar bayağı artıq neçə gündür, neçə vaxtdır ki, bu mövzuları müzakirə edirik. Məncə pis mahnı yoxdur, bu mənim şəxsi fikrimdə həmişə deyirəm. Sözlər yaxşı gəlmir, sözlər yoxdur, sözdə məna yoxdur. Onları o hala gətirib, belə deyək də, o qədər abartılı şəkildə yadda qalsın deyə sözləri o qədər cılızlaşdırırlar, o qədər adiləşdirirlər. Bir də tələffüz, sanki elə məhəllədə çıxıb kimləsə söhbət edir, bu tərzdə oxuyurlar. Bir də tələffüz çox-çox önəmlidir ki, illərlə gördüyümüz, sevdiyimiz, bax bu sənətkarların bayaq da təqdimatında, studiyamıza daxil olanda Kəmalə xanımın repertuarında oxuduğu Azərbaycan mahnısında sözlər nə qədər doğru, düzgün eşidilir, tələffüz necə səlisdir, necə təmizdir. Bir dəfə dinləyib, şuuru, belə deyək də, qavraması yaxşı olan insan bir dəfə dinləyib əzbər bilə bilər. Mən uşaq vaxtdan qulaq asırdım və mahnını oxuyurdum artıq. Çünki birinci kupleti biləndən sonra artıq ikinci bilirsən. Mən hərdən sizin şeir deməyinizə qulaq asıram. O qədər Ceyran müəllimə bizi tələffüzə görə danlayıb. Deyirəm, nə gözəl tələffüz edirsiniz. Çox gözəl şeir deyirsiniz. Bu çox önəmlidir ki, sənət adamlarının da müğənnilərin tələffüzü tam olsun, təmiz olsun ki, mahnını dinləyib başa düşəsən nə deyir. İndi o qədər ritmi qatırlar sözə geç, valla bilmirsən özü nə dedi orada. Heç özü də bilmir, nə dedi. Səhələ xanım, canım, gözüm. Yəni bizdə, biz çox çətinliklə mahnıları lentə aldırmışıq, çox çətin. İndi hər yerdə lentə yazılan studiyalar var. Yəni ki, biz çox çətinliklə bu sənətdə kələng vurmuşuq. Çox doğru. Ondan ötürü qızım, indikilərə baxma, görürsən necə rahatlıqla, studiyalara gedirlər, neçə saatlarla götürürlər, mahnının üzərində işləyirlər. Ancaq bizə yarım saat vaxt verirdilər, orada 3-4 mahnı oxumalıydık. Bəli, növbə alırdın, o növbədə də oxumalıydın ki, özlə canlı orkestr gözünün önündə otururdu hamı bir yerdə. Mən Şüvəlandan gəlirdim, taksi tuturdum, Şüvəlandan gəlirdim. İnanırsınız, otur studiyada, gözdə. Bir dənə bir yerdə idi ki, Fialetov studiyada vardı. Bir dənə Zakir vardı orada, Qara Zakir. Hə, Qara Zakir. Yadıma gəl. Yadıma gəl. Hə, oy, o qədər incidirdi adamı, o qədər incidirdi. Niyə, saatə vaxta görə? Hə? Saatə vaxta görə incidirdi. Nəsə çox göz incidirdi də adamı ki, oxumağa görə də, yəni ki, belə yox, belə hələ də. Yəni, ona görə deyirəm, biz əzabla yazdırmış, öyləndi yazılar. Həqiqətən də çətin dönəm olur. Zəhmətimizi Allah Taala yerdə qoymasın. Heç kəsin zəhməti yerdə qalmasın. Amin, inşallah. Mən bir mətbəxə baş çəkim, sonra Kəmalə xanımın repertuarından. Yaxşı mətbəxdən yaxşı xoreyi yiyir. Hə, qəşən ki, iyilər gəl. Şey görək, mətbəxdə nə var? Bugün Master Şəbəl Şad müəllimdir. Gəlir ki, kim görün mətbəxdə nə var? Kotlet istədim, mama kotlet elədi. Bəs dedin kotlet elə? Yox, kotlet. Mən onlar dedi, küftən dedim, yox. Aləmi qatırsan da, yaşaq. Sən bura bax. Eləmə, bu işlərini. Də, hə. Ay, sən bilmirsən. Mama qoymur, ha, qazanına kimsə. Yox, mənə icazə verər. Dadı dəyişir. Elə bir şey yoxdur. Var, var, var. Sən burada dayananda dadı dəyişir. Yox. Deməli, biz burada kök, biberlər, hə, qovurduq, rəngli biberlər və kök. Pomidor. Bir də pomidor rəndələdik. Qovurduq ki, soku yaxşı olsun. Rəndələdik ki, biraz soku yaxşı çıxsın. Tez soklansın yəni. İndi kotletləri də yığacaq, kartoşkanı da qızardırıb. Kotletləri möhürləyirik əlavə kənarda tavada və üzərinə yığırıq. Kartoşkanı isə ayrı qızardacaq ama, hə? Onda sonra qızardacaq. Sonra supumuz. Bəlkə mahnı oxumamışdı elə bundan bir baxaq da. Yox, hələ yox. Hələ düşməyidi, ver mənə. Yağa düşməyib, gəl, get yağlı mahnılarından oxu. Yaxşı, buyursun, Kəmalə xanım. Hə, Kəmalə xanım. Gözəl bir musiqisi ilə. Ən sevdiyimiz mahnılardan biri, mənim çox-çox sevdiyim mahnı. O görüntü belə gözümün önündən getmir. Tünd göy rəngdə belə vilur bir paltarınız var idi. Saçlarınızı belə hündürdən toparlayıb yığırdınız və o qədər gözəl idi. Kəmalə xanım Allah Allah deyirdi, nazlı qəmzəli. Allah, Allah hamıya kömək olsun, qurban olum. Allah Taala bizim başımızın üzərində əksik olmasın. Amin, inşallah. Buyurun. Sızıldayan
Salih xanım. Var olun. Can. Hamını dedim. Cavanşir Quliyevdən də mən mahnılar oxumuşam. Bu mahnı Cavanşir Quliyevindir. Deyirə baxım. Mütləq ki bu ritimlər Cavanşir müəllim dəstə xətti, musiqi, bəli. İlk dəfə bunu Ağadadaş. Allah ömür versin. Ağadadaş Ağayev oxuyurdu. Ha, Ağadadaş müəllim oxuyub ilk dəfə bu mahnı. İlk dəfə bunu. A, bax bunu oxuyub, bilmirdim. Ondan sonra mən bu mahnı xoşuma gəldi Ağadadaşdan. Cavanşirə dedim, Cavanşir dedi, bu Ağadadaşın mahnısıdır, ondan xahiş elə, versin səni, oxusun. Ağadadaş dedi, gözüm üstə, götür, oxu yenə. Allah can sağlığı versin. Allah onun işinə də fərəc versin. Amin, inşallah. Allah köməyi olsun. Çox minnətdarıq. Kəmal xanım, çox təşəkkür edirəm. Bax, bu gözəl mahnılar, musiqilər heç vaxt dəbdən düşmür, heç vaxt gündəmdən düşmür. Sevə-sevə, dinləyə-dinləyə biz yenə də həmin mahnıları gənclərə özəlliklə səslənək ki, bax, belə mahnıları sənətkarlarımızdan rica edin, alın, yeniliyin, kantasına dəymədən, eybi yox, yeni nəfəs verin, amma səsləndirin ki, qoy elə zövqümüz belə peşəkar, belə gözəl mahnılarla, musiqilərlə səslənsin. Zaten Cavanşir müəllim özü qonağımız olanda dedi ki, mənim qapım hər kəsin üzünə açıqdır, gənclərə də dəstək olmağa hazıram, hər zaman etmişəm bunu, yeni edərəm. Bax, bu mahnıları yenidən özünün elə istəyi ilə, dəstəyi ilə yeni aranjman etmək olar, yenə də səsləndirmək olar, niyə də olmasın. Minnətdarıq hər birinizə və növbəti xanım qonağım, yox, reklam hələ demirəm, bir qız durub qapıda, bir gözəllik durub qapıda ki, gəl görəsən. Gəlin, baxın, bir dənə bax, bir dənə bax, görün, bir dənə araba. Hədə, bu nədə, bu həmən qızdır bu.
Qıpqırmızı, maşallah, Azərbaycan Respublikasının əməkdar artisti. Bundan. Xoş gəlmisiniz. Yo, maşallah. Usta ilə uğraşırdım. Hə, üçüncü dəfədir söktürürəm, yenə də öz bildiklərimi. İllər deşidirəm ki, düzəldirsiniz Ayro Əngiz xanım. Maşallah zövqünüzə, özünüzə, enerjinizə. Nə vaxta inşallah bitir? Onu Allah bilir. Mən bizi izləyən gözəl insanları, xanımları, bəyləri, balalarımızı, gəlin qızlarımızı, nənə babalarımızı, ata-analarımızı, xala, dayı, əmi, bibilərimizi, bütün Azərbaycanın gözəl insanlarını salamlayıram xoş arzularla, gözəl günlərlə, ruzulu, bərəkətli olsun. Bu gözünə qəşəydi, ayanlı,
sanki bir melekti. Ay Allah, ruhen yiğitleşsin. Ay Allah, sanki bir melekti. Maşallah. Size ne oldu Arisko? Bağların şimdi meyvesidir. O ertilli çiçeğidir. Ay Allah, bağların şimdi meyvesidir. O ertilli çiçeğidir. Ay Allah, bu kız ne geçeydi, sanki bir meleydi. Bu kız ne geçeydi, sanki bir meleydi. Bu kız ne geçeydi, ay Allah, sanki bir meleydi. Allah Allah, bu kız ne geçeydi. Allah Allah, sanki bir meleydi. Maşallah. Bu enerjini yalnız reklam fasiləsiylə toparlaya bilərəm. Oy, oy özümə istəyirəm. Soruşsalar bitti deyərsən, mənə bu qədər yetdi deyərsən, hər ayrılıqda səbəb olmaz, o çıxıb getdi deyərsən. Her ayrılıkta sebep olmaz, o çıkıp gitti diyersen. Korkma hiç ne olan değil, hatireler kalan değil. Bu sevgimiz yalan değil, kalbimi incitti deyersen. Bu sevgimiz yalan değil, kalbimi incitti deyersen. Soruşsalar bitti deyersen, mene bu kadar yetti deyersen. Her ayrılıkta sebep olmaz, o çıkıp gitti deyersen. Soruşsalar bitti deyersen. Arkamca bir söz demesin, kimse senden incimesin. Özgeler öğretti deyersen, kimse senden incimesin. Özgeler öğretti deyersen. Soruşsalar bitti deyersen, mene bu kadar yetti deyersen. Her ayrılıkta sebep olmaz, o çıkıp gitti deyersen. Soruşsalar bitti deyersen, mene bu kadar yetti deyersen. Her ayrılıkta sebep olmaz, o çıkıp gitti deyersen. Her ayrılıkta sebep olmaz, o çıkıp gitti deyersen. Soruşsalar bitti deyersen, mene bu kadar yetti deyersen. Her ayrılıkta sebep olmaz, o çıkıp gitti deyersen. Soruşsalar bitti deyersen, mene bu kadar yetti deyersen. Her ayrılıkta sebep olmaz, o çıkıp gitti deyersen. Her ayrılıkta sebep olmaz, o çıkıp gitti deyersen. Soruşsalar bitti deyersen. Doğrudan bitti ay Esat müəllim. Yox, elə belə zarafat edirdi, elə bitti. Hələ indi başlayır. İşlər indi başlayır. Oo, davalar, davalar indi başlayır. Nə danırsın? Nələr, nələr? Ha, yəni, var o enerji oradan da davalı, şafalı belə eşq, sevgi, məhbət. Heç baxmırsınız siz bu şeylərə nələr baş verir. Mən ondan danışmıram sözü. Məndən danışırlar. Səndən danışırlar. Məndən. Hə, yaxşı. Məni deyirlər, məni deyirlər. Ay, maşallah. Səhsə bax, hər şey yaxşıdır, həqiqə mənada. Mən gözəl xanımların əhatəsində adam necə olar?
Maşallah, maşallah. İndi baxırlar bugün, deyirlər ki, Elşad müəllim cənnətə düşüb. Üç gözəl xanım sənətkar. Bizim dörd olmaz. Hə? Dörd elə də onu da xahiş edirəm. Ayıb, sizin yanınızda çox ayıb. Qonşu. Maşallah, bir rənglərimizə baxın. Çox xalq millət sizin həsrətinizi çəkir gözəlliyinizə. Çox. Bir dənə sarı çatmır, bir dənə sarı da olsaydı şey olardı. Bir dənə rənglərimizin gözəlliyinə baxın. Maşallah, maşallah. Ruhəngiz xanım da güllərin arxasında elə bax gül çiçəyə. Ruhəngiz xanımdan 10 il biz bir yerdə çalışmışıq. Allah rəhmət eləsin, respublikamızın xalq artisti. Avtomobil İsrafilovla. Allah rəhmət eləsin sənətkarın. Əniş müəllimin ilidir. Allah ona da rəhmət eləsin. Hər iki sənətkara gözəl sənətkarlar olublar. Ruhları şad olsun. Allah can sağlığı versin var olanlara, olmayanlara, sənət yolunda əziyyəti olan hər kəsin də dünyadan köçənlərin bir rəhmət payı var təbii ki. Kəmal Hamı fikir bir var. Bir də mənim təbrikim var. Buyur. Facebook dostum var, çox mən istəyir, həddən artıq. Hətta Facebook dostum. Maşallah. Mehraç Əmirov. Ha. Sizi salamlayıram, doğum gününüzü təbrik edirəm. Sizə can sağlığı, uzun ömür arz edirəm. Ay nə gözəl, qəşəng bir alqış. Hər adama qismət olmur ha Kəmalə xanım, onun doğum günündə efirdə olsun və buradan da onu canlı canlı təbrik edirəm. Bacımın oğlunun da ad günüdür, dünya şempionudur. Ay maşallah. Onu da ürəkdən təbrik edirəm. Ruslan bəy, səni öpürəm. Bağrıma basıram. Allah var eləsin. Allah saxlasın. Bizə təbrik eləyirik. Və Kəmal xan bayaq veriş öncəsi danışanda, həm söhbət olanda deyir ki, mən mütləq ki, gündəmi nəzarətimdə saxlayıram. Baxıram, maraqlanıram. Telefonda, kompüterdə, maşallah, bütün gündür baxıram, görüm harada nə baş verir dünyada, ölkəmizdə, şov biznesdə, sənət aləmdə. Yəni, düşünməsin bəziləri ki, sənətdə görünmür. Gündəmdə nədir bu? Bu bax, görünmür deyə o demək deyil ki, xəbəri nələr yoxdur. Nələr var gündəmdə, onu deyə bilərsiniz. Bu da ağada daş ağayırdan bəhsi gedir. Allah ona can sağlığı versin. Allah da bir hə. Allah kömək olsun. Ümumiyyətlə düz deyirlər, hər kəs böyük də olsa, kiçik də olsa yerini bilsin. Böyükləri hörmət eləmək lazımdır. Sənətkarı hörmət eləmək. O demək deyil. Çoxu yazıb orada, mən bilirsiniz, razılaşmadım. Bir adi tamaşaçı kimi razılaşmadım. Ha. Yəni ki, oxuyursunuz, pul qazanırsınız. Biri pomidor xiyar satır, biri nə bilim paltar satır, biri nə bilim ərzaq satır. Yox, təkcə mən sənət adamlarının pul qazancı var. Biri nə bilim ustadır, maşallah, biri nə bilim mühəndisdir. Hərənin bir işi var, hərə bir yerdən parasını qazanır. Təbii ki, bu oxuyanları bilir. Alıb çuvala, duvara vurmaq lazım deyil. Niyə lazımdır ki? Yox, qazandır, bir sənətkardır, sənə xoş günlər arzulayır, evladımın toyunda gəlir, düzdür, düzdür, biz xalqımızın, onların yəni qazancına yaşayırıq, təbii ki, təbii, mən baş əyirəm, mən hər zaman onu qeyd edirəm, bilənlər bilir, mən harada konsertdə oluramsa, hansı bir məkanda çıxışım olursa, öncədən onu qeyd edirəm ki, sizlərin sayəsində, bəli, evlatlarımız universitet bitirir, ev alırıq, geyinirik, hərə bir şeylə, bir yenə deyirəm də, kimsənin dükkanı var, oradan qazanır, amma geyinir, evlat oxudur. Amma Rəngiz xan, boşuna gətirib vermirlər yenə də o ödənişi sizə. Təbii ki, bəs biz yo, də zəhmət çəkirik, mahnı yazırıq, bax, bayaq, səsimiz üçün kimlərdə xəbərləri olmur, bəli, siz gəlmədən biz dedik, günlərlə səs yazılar. Oxumaq beləyəm, hasaddır, kimsə indi kompüterlə düzəldir, oxuyur, valla, elə bilirlər, elə hər kəs əlinə mikrofon aldı, oxuyur. İndi popülər olmağa nə var ki? İndi uşaqların çoxu bacarırlar o vaxt olar. Xanım, mən Lalə qızlarda Kəmalə xanımla biz bir yerdə işləmişik. Hə. Otaq yoldaşım olub. Həm Firuzə xanım, həm də Kəmalə xanım bir otaqda qastrol gedəndə qalırdıq. Yəni o qızın zəhmətini də görmüşəm. Qəpik-qəpik üst-üstə qoyub su tüçünlərimizi yığırdıq. Bizə bəli. Həftəlik verirdilər. Bəli, 10 manat, bilirəm. 15 manat. Özümüzə görsən, torqda o vaxt belə yox, izabiliyə yox idi. Qazan alırdıq cehizliyik, o pullara. Əynimizə nəsə kofta var, haradasa alırdıq. Onu ilə biz dolanırdıq. Evdən nə bilirdiniz ki, hərə gedəcək? Hər qızın arzusudur, o nə demək? Zeynallıda Zaur Rızaevi görmüşəm ki, əlində karobkana gəlib. Soruşdu ki, ondan nədir bu? Zaur müəllim, salam, çox istəyirəm Zaur müəllim. Allah ömür versin sənətkarım. Dedim, ay Zaur müəllim, nədir bu əlindəki? Dedi, stəkan almışam. Dedim, stəkan təəccüb elədim belə, yəni ki, kişi xeylağı stəkan alıb. Deyir, bəlkə aldığım qızın cehizi olmadı. Can, ay Allah. Yəni ki, düşüncəyə bax, maşallah. Zaur müəllim, mənim səsim batmışdı. Deməli, iki dəfə səs dilim əməliyyat olub. Bir Azərbaycanda, bir Moskvada. Nə ilə bağlı batmışdır, Rəngiz xanım? Nəsə soyuqlamamı? Yox, çox.
bəşdir. Allah bunu öldürməsin, qalsın bu hamdan sonraya. Deməli, həqiqətən... İvançenko mənim səs telimə əməliyyat elədi, ondan sonra səsim açıldı. Çox oxuyurdum, soyuq dəymələr var idi, zamanım olmurdu, yəni söz onda deyil, əsəb də var idi, yorğunçuluq da var idi. Ailə ilə oxumaq çox çətindir. Çox. Yəni, o günlərdə mənim yeni-yeni əməliyyatdan gəlmişdim yavaş-yavaş oxumağa, ağaddaş müəllim çiynim çiynimə dayayıb. Zil yerləri oxuyub mənə, nə ki, mən pul qazanım, mən onu itirə bilmərəm. Mən hər bir insanın mənim ümumiyyətlə bu sənətə gəlməyimdə, mənim bu günə çatmağımda, bu səviyyədə olmağımda zəhməti olan insanlara, istəyir Azərbaycan xalqına, millətinə, bizim gözəl insanlara, istər də ki, mənim sənət dostlarım ya ətrafda kimlərsə, mən minnətdarımı bildirirəm. Ağaddaş müəllimin mənim üzərimdə zəhməti çox olubdu ki, o mənə dəstək olubdu, mən onu itirə bilmərəm. Mən oğlanı da qınamıram, amma yenə də sənətkar kimi örnət eləməkdir. Əslində, gənc adam deyil, o da yaşlı xüsusi bəlli olan adamdır. Amma mütləq ki, insan davadalaş eləyəndə, söz söhbət eləyəndə də bir şeyin həddini gözləməlidir. Bax, belə deyək də. Neçə illər, bax, bunu hamı təsdiq eləyər. Neçə ildir toyxanalarda, toylara gedirsiniz, palatqalar da olub, restoran. Nə qədər piyan insan üstümüzə gəlir, artıq əski sözlər deyil. İçkili insan. Biz onları yola veririk. Amma insanı incidən tərəf odur ki, sadəcə o yıxılana elə balta vurmaq ən gözəl sözümüzdür ki, sapı özümüzdən olan baltalar. Yəni, adam indi məngənədən çıxıb, yaşlı adamdır, illərlə müalicə alır, çox ciddi müalicələr alıb, nəysə onu bu vəziyyətə gətirib çıxarıb, bəlkə orada iki nəfər gəlib bir yaxınlaşıb, müzakirə eləsəydilər. Mən o axranı yerinə deyərdim, ağaddaş mənim, sizə nə lazımdır? Hər halda illərlə bu insan sənətdə ayaq döyüb, elə pul almağı gətirsin ortalığa. Hamı işləyəndə pul alırdı, ona demək deyək. Hamı, heç kim havaya işləyir? Haradan gedib havaya nəsə alırıb? Bizim sayəmizə, bizim sayəmizə. Restoranda yeyib içirik, pulsuz olur və marketə gedirik, pulsuz bazarlıq eləyirik, həkimə gedirik, pul ödəmirik və hamı pulunu alır, sənətkar da oxuyubsa pulunu almalıdır. Onun da özünün haqqı, hüququ var, mən onu demək istəmirəm. Sədəcə evdə heç kim olmayıb, kömək olmayıb, zədələnib, ona görə iş görəndə zədələnib. İki dəqiqəlik qalxıyın, ağaddaş müəllim, nə lazımdır? Yaxındır, klinikaya yaxın yaşayır. Biz bir-birinə tutmayaq, biz erməniyik, bir-birinə bəs dayaq olmalıyıq da, qurban olun. Bunlara and olsun, mən küçədə, kimisə görərəm, Nida bir şey olaya, inanın gedirəm. Baxmır, nə olsun əməkdar sistemi, mən də adi insanam. Hamımız, Allah bizi hamı eləyir. Bu çıxartdılar, mən adi insanam. Bu gün mənim vəzifədən getdim, mən adi insanam. Yenə də insanam, orada da insanam, burada da. Bu gün mən oxuyan deyiləm, oturmuşam evdə, yenə də insanam. Mən insanlığımı eləməliyəm, bu nə deməkdir? Çox gözəl dediniz, yox, mütləq bəzi adamlar elə bilirlər ki, siz Allah bir-birinizi söyləyin, döyməyin, bir-birinizi istəyin. Nə gəlir ağızlarına yazırlar, nə gəlir bir-birlərinə söyürlər, o onun dədəsini çağırır, bu bunu. Validən yazığı nə günahı var siz onları söydürürsünüz. Onlar əzab çəkib, 9 ay səni bətinində saxlayıb, böyüdüb, gecələri yuxusuz qalıb. Sən onu niyə söydürürsən o sosial şəbəkədə? Ayıbdır. Eləməyin, ay millət, eləməyin. Mən sizə məsləhət vermirəm, gördüyümü deyirəm. Çox doğru deyirsiniz. Əslində, bu mövzular biraz həssas mövzulardır. Amma sənətkarımıza Allah can sağlığı versin. Allah kömək olsun. Aidiyyatı qurumlar bu iş üzrə təbii ki, işlərini aparırlar. Qanunla hər şey doğru düzgün tərəfdən araşdırılır. İnşallah ki, Ağadadaş müəllimin də həm səhhəti, həm sənətinin böyüklüyü, həm Azərbaycan musiqisinə verdiyi misilsiz töhfələr nəzərə alınaraq, həm ürəyi gözəl insan olmağı, nə bilim, bütünlükdə sənət aləminə, sənətkarlara dəstəyi, çox gənclərə dəstəyi, yeni nəslə göstərdiyi dəstəyi nəzərə alınaraqdan ki, kömək olar Allah. Ağadadaş müəllimdən mən filarmoniyada işləmişəm. İki solist vardı filarmoniyada. Ağadadaş Ağayev, bir də mən. Yəni, Ağadadaş Ağayev bir başqa bölgələrə, rayonlara, qastrola gedirdi öz ansambliyindən, göndərirdilər də. İnanırsınız, bu simfonik orkestra, xor kapellasına, hətta məni Afaq Məlikova yoxdur, mahnı və rəqs ansamblının böyüki. O məni rəqqasə Afaq Məlikova apardı ki, Kəmalə xanım,
kollektivime mən pul verə bilmirəm. Gedək 3 dəfə gündə 3 dəfə konsert ver, mən kollektivimə pul verək. Yəni Ağadadaşla mən belə işləmişik və bu xor kapellasıdır, simfonik orkestrdir, var da orada cürbəçi kollektivi. Onları dolandırmışıq. Onları dolandırmışıq. Allahımıza and olsun. Allah can sağ ol versin. Həqiqətlər apara bilərsən. Bu əziyyət bəli, bu əziyyət danılmazdır. Allah ilə ona görə sizə sağlıqlı ömür versin. İnşallah ki, anlayan, bilən, sənətdən anlayışı olan mütləq ki, bunu bilir. Və mən qeyd etmək istəyirəm ki, doğrudan da Ağadaş müəllim səhhətində ciddi problemlər olan bir insandır. İllərlə müalicə aldı, yenidən yeni nəfəs gəldi həyatına. Ona görə də təbii ki, heç kimi də qınamaq olmaz. Əsəb elə bir haldır ki, cilovlaya bilmirsən. Qarşı tərəfində bilmirik səbəblərini. Elə ona görə də bu mövzunu dövlət qurumlarına həvalə eləyir. Hər kəs sadəcə dua eləyirik ki, hər iki tərəfdən, bəli, hər iki tərəfdən narazılıq olmadan sülhlə münasibətlər gözəlləşərək həyata keçsin. Məni narahat edən incidən sadəcə görüntülərin yayımlanması idi ki, heç istəməzdim ki, görüntülər olsun. Kaş ki, dövlət qurumlarında qalardı və insanlar üçün də bir neytral olardı. Amma biraz xəbərlərdə də o qədər şişirilmiş yazıldı ki, nə bilim kimə dəydi, kim belə ağır vəziyyətdədir. Xeyr, yəni alınan cavablara görə, rəylərə görə hər şey yolundadır və sadəcə dövlət qurumları tərəfindən araşdırılır. Və biz davam edək, sadəcə qayıdırıq öz verişimizin bu havasına. İstəməzdim ki, belə negativ hallara biraz da abardaq. Olsun, sən elə, Facebook-dan başladı hər şey. Yox, olsun. Sən salam yəni, göndərməsin. Sənət yoldaşıdırlarsa, mütləq ki, ürəyində var onların. Demək olmaz ki, deməyin. Amma deyərək də bir dəstəyimizi həmçinin də neytral qalırıq. Çünki bilmirik qarşı tərəf necə vəziyyətdədir, nədir, nə deyil. İnşallah ki, hər şey düzəlsin. Biz qayıdaq studiyamıza və bizim lövhəmiz var. Görürsünüz ki, İncə Səhər komandasının hazırladığı özəl rubrikalar olur. Bax, hal-hazırda ekranınızda gördüyünüz bu lövhə. Elşad müəllim, bu lövhəni sizinlə hazır, daha doğrusu dolduracağıq. Bax, görürsünüz, hal-hazırda ekranımızın. Gəlin, gedək biraz yaxına. Mən anladım, nələr var, nələr yoxdur. Mən hər şeyi bildim artıq. Hə, nə yaxşı, maşallah. Ruhəngiz kömək eləyə bilərsən mənə. Qoy Ruhəngiz də kömək eləsin. Hə, yaxşı, necə istəyirsiniz. Deməli, görüntüdə, mikrofon alın zəhmət olmasa, görüntüdə pul əskinazları var. Bax, 1 manat, 5 manat, 10 manat, 20 manat, 50, 100, 500, 1000, 5000. Sənət adamları pula nə deyirlər, Elşad müəllim? Kərbə. Kərbə. Düşünün ki, bu şov biznesin valyutasıdır. Belə bir valyuta yer üzündə yoxdur. Yox. Amma şov biznesin pulu, yəni valyutası hazırlansaydı, bu görüntülərdə, yəni manatlıqların görüntüsündə o şəkil hansı ki, dizayn olunur, bəzənilir, hazırlanır. Bax, o görüntülərdə kimlərin şəkillərinin olmasını istəyərdiniz? Bugün siz bizim üçün bu lövhənin, bu valyutanı belə hazırlayacaqsınız, şəkilləri oradan götürüb bura yapışdıracaqsınız. Öyle de. 10 min də var, 500 də var, 100 də var, bax belə. 5000, 1000. 5000 budur. Valla mənim üçün bütün sənətkarlar çox dəyərlidir. Mən heç olaraq... Amma bir şey oldu da. Pul vahidinə də, yenə də olsa, nə bilim. Əksinə daha gözəl iş görürsünüz, onların şəkillərini qoyursunuz. Aa, şəkillərini. Məsələn, yaşayır onlar. Onlar özləri razıdır mı onların şəkilləri orada olsun? Ben onlardan soruşurlar. Öncə sənətkarına görə, sənətinə görə. Rəngi, sən artıq... Eşaf müəllim, bir baxın görün özünüz neyinirsiniz. Bu buradadır da bu. 1000. 5000 kərbə. Yox, yox, hara 1000? 5000. Hə, 5000. Kərbə. Bu hara yapışır da bura. 10000-dir, ona 5000. Yoxsa buraya hara yapışır? Hə, var altında, bizim yapışqanlı yapışır. Bana ben birincini elədim, ikincini keç. Bu nə atxal? 1000-ə. Götür də. Götürürüm. Bu da burada. 1000. Diyandı. Sonra. Kestim 500'e. Hayır, 1000. Yer kalmadı. Bildim de. Bir tane de oğlan. Ay. Vay bağışla da Fahir. Neresinden bir tane bir tane de. Çox deyil, sən hansın, hara, neçə manatla... Yox, mən istəyirəm, çox olsun axı. Çox yoxdur da, olan odur, olanımız odur. Bax, mənim zənnimcə pulun yəni qədərinin, yəni çox olması önəm deyil. Əsas bizim sənətkarlarımızın
şəkillərinin orada olması. Sən danış, mən yerləşdirim. Hə, yəni indi... Bu görürsünüz nə eləyir? Elşad müəllim özü bilir. Elşad müəllim yumurundan qalmır. Mən ona görə dedim ki, Elşad müəllim, bu işi siz görə bilərsiniz. 50 köpülü yoxdur, 50 köpülü. 50 köpülü olsun, bunu qoyardım ora. Özümü yığışdır. Hanı? Eləmə. Əli, düzdür, sən üçün artıqdır, amma da qayraq. Dəymə. Dəymə. O mənlikdir. Sonra getdik. Qaldı 100. Gör, şəhəni sevdik səni. Hə? Şəhəni götürdü, əlbəttə. Nəsə var ya? Nasibəri xanımda gəlir. Sən deyirsən, aa, mən demirəm. Mən istəyərdim, lap yüksək olsun. Amma burada görürsünüz ki, hər puldan bir dənədir. Aha, sonra? Əsbəri xanımı da götür. Çünki cəmi, bilirsiniz, xalq sevən müğənniləri var da. Bu sizin... Yox, elə şəkillər var ki, o qoşu olmalıdır. Bilirsiniz, laf bu 10-da olsa, bunun 10 dənəsi, 100 dənəsi qoyularda olsun, elə şəkil də bir yerdə. 10-da olsun, döyrə pulun üstünə hansılarının şəkli vurula bilər. Qədərinə görə deyil, Ayru Həngiz xanım. Sadəcə şov biznes pulu olsaydı, kimlərin adları layiq. Bak, görsən, özü qaçır minə, bax. Gördün, mən elə bir əkdir. Gördünüz. Səni Allah ödüməsin. Bu hanı bəs, bu yapışqanı. Buyurun, buyurun. Yapışqanı qopmayıb onu. Gəlin, mən çıxarıram. Aha. Bəsələr, yapışqanı qopardım. Daha inşallah. Hə. Hə. Manaf buradadır, hə. Baxı, yapışqanı var. Bir dəqiqə. Hə, yapışqanı. Var, var. Manaf. Manaf xaçlayasın, yesündükdə. Anır əbə. Ona qoyum da, heç olmasa, nə olar? Öz oğludur, qoy bir şey olsun. Allah, öz oğlunu da gətirin. Mənim ixtiyarım yoxdur, sənə yavrum əlindədir. Qardaşım yoxdur. Qaldı 5 manatı, 5 manatı kimi. Baxın, kim qaldı orada? 5 manat sözü deyil. Kərvə, kərvə. Kərvə. Kərvədir. Burada manat yoxdur, kərvədir. 10 kərvə. Bax, yazılıb. Kərvə. Onun üçün, hara deyil. Baxın, üstərinə biz şov biznesin pulu, şov biznesin deyimində elə kərvə yazmışıq. Bəli. Bu dilində kərvə. Şov biznes valyutasıdır bu. Yaxşı. Hazır. 50 man səndə. Bitti. İzzət bağırıq. Çox gözəl. Bitti. Bəli. Elşad Qarayev və Ruhəngiz xanımın seçimləri ilə şov biznes valyutasını kərvəsinə hazırladıq. Xeyirli olsun, nə deyim? Allah bol eləsin inşallah. Deyirəm, bir mahnı musiqi dinləyək, bir... Ruhumuz dincəlsin, nə deyirsiniz? Aynur xanım, biz kimin repertuarından mahnı? Rəhilə xanımı dinləyəcəyik. Əməkdar artistimiz Rəhilə xanım Bədəliyevadan gözəl ifalar gəlsin. Oh, God.
Çox sağ olun. Çox təşəkkür edirik. Musiqisi Yaqut Almaz. Gözəl mahnılar, musiqilər dinləyirik. Yeni mahnıdır, musiqisi Yaqut Almazındır, sözləri xanım Sevərindir. Nə gözəl. Deməli, arxada oturub münsiflər heyəti. Başa düşmədim. Sənə gətirib. Bura restorana gəlmişsiniz. Çıxın, görünmür orada. Bir sualım olacaq. Özəlliklə də xanım olaraq səhnədə olmaq illərdir. Artıq, belə deyək də, neçə illərdir? Kəmal xanım, nə qədər olur sənətinizin, peşənizin? Neçə illiydi bu il? 55. Mən uşaqlıqdan bu sənəti sevmişəm. İkinci sinifdən. Bu sənəti sevim. Məktəbin bütün tədbirlərində məni birinci, məktəb tədbirlərindən danışıram. Sonradan ki, daha gəlmişəm. Peşəkar səhnədən danışıram. Peşəkar səhnədə olmuşam. Başda 50 ilə yaxın. Ay, maşallah, böyük, uzun illərdir. Və Rəhlə xanım, Ruhəngiz xanım, sizin də bilin. Mən 77-ci ildən gəlmişəm Azərbaycan Dövlət Filarmoniyasına. Oktyabr ayında 47 ilim tamamdır. Ay, maşallah, Ruhəngiz xanım. 73-dən Təranə Gəlcək ansamblından başlamışam. Məktəb illərini sayıram, araz ansambli. Amma 74-cü ildən filarmoniyanın solisti olmuşam. Maşallah. Dövlət filarmoniyası. Uzun illərdir. 50 il, bəli, 50 il. Yəni xanım olaraq sənətdə qalmaq, sənətdə olmaq, həm gözəlliyi ilə, həm şarmı ilə, həm o zaman çərçivələr, yenə də deyirəm də, mütləq ki, bunu qeyd edirəm ki, çox çətin idi. Görüntü baxımından tamaşaçının zövqünə oxşamalı idin və senzura var idi bədii şura. Təbii ki, indi də bədii şuramız var. Amma o zaman çox sərt idi, çox ciddi yanaşılırdı. Mahnı baxımından bu seviləcəkmi, dinləyəcəklərmi? O zaman az olduğu üçün hansı mahnılar oldu sevilirdi? Baxın, bütün mahnıları əzbər bilirik. Amma nəyi vurğulamaq istəyirəm? Bir xanım olaraq sənətdə qalmağın hər üçünüz üçün istəyirəm ki, bu cavabı verəsiniz. Kompleks yaradırdı. Yəni, haradasa gedəndə, çıxanda, o zaman daha çox, belə deyək də, o dövrün ən parlaq ulduzlarıydı. Hara getdi, sizi tanıyırdılar, yaxınlaşırdılar, müraciət eləyirdilərmi? Yoxsa bir çəkingənlik var idi? İndi insanlar çox rahatdır. Yəni, hamımızın sanki evindəymiş kimi, bizim doğmamızmış kimi münasibətimiz var. Kompleksi yaradırdı, yoxsa çox xoş idi, daha da xoşbəxt edirdi sizi bu hisslər? Düzünü deyək də belə. Yəni, o zaman oxuyanlara belə baxırdılar da. Aha. Yəni ki, ha, qızını oxumağa qoydu, ha, oxuyur. İndi görürsünüz, yerindən duran oxuyur. Heç kəs də pis baxmır, heç kəs də pis fikirləşmir. Əksinə, valideynlər yönləndirirlər övladlarını ki, dəstək. Evlənirlər tez, bəli, bəli. Gözəldir, niyə də olmasın? Əgər bacarırsan, zamanımızda... Müsələ xanım deyir ki, məsələn, siz o vaxt tanıyanda, sən şad olurdun mu? Onu da deyəcəm də, yəni bu şeylər də var idi. Ailədə də qadağalarımız var idi. İndi sərbəstlik çoxdur. Yəni, həm valideynlər tərəfindən, bacı-qardaş tərəfindən, həm də ki, çalışdığımız yerdə, məsəl üçün, ola bilərdi bu sırqa xoşlarına gəlməsin, efirdir, canlı efirdir. Efirdən qabaq, bəli, o sırqaları bizə çıxartdırırdılar. Saç düzümü xoşuna gəlməsə, get orada, bilmirəm, sök saçını, düzdara gəl. Mahnının sözləri, mahnının musiqisi. Özdə canlı, hamısı canlı idi. Bəli, öncədən göndərilməli idi, baxmalı idi. Bəli, bəli. Yəni, hər şey. Sonra qastrol səfərlərimiz çox çətin idi, Kəmalə xanım da bilir. Yəni, qastrol səfərlər bizdən sonra Rəhlə xanım Bəndəliyeva oranın ən axırıncı solisti olubdu. Yəni, axırıncı. Rəhlə xanımın orada əziyyəti, zəhməti həddindən artıq çox. Uzun illər Rəhlə xanım canlı. Bəli, bəli, bəli. Ən çox qalan. Həm də mənim ziyarət yoldaşım olubdu. Gözəl bir xanımdır, gözəl insandır. Tərbiyəsi, ədəbi, ifası, hər şey gözəldir. Yəni ki, biz qastrol səfərlərində çəkdiyimiz əziyyətlər ki, var. Yenə hər dəfə deyirəm, bunu qeyd edirəm, yenə də deyirəm. Bugünkü oxuyanlar əziyyəti çəkə bilməz, vallah çəkə bilməz. Heç bir gününü çəkə bilməz. 10 gün, 15 gün, 20 gün, bir ay rayonlarda, mığmığanın içində, bir stəkan qatıq, bir damcı borş, pambıq sarlalarında, kalxozlarda, safxozlarda. Sovet dönəmində onda hamı ayrılmış. Bəli, kənddə, kəsəkdə işıq olan, olmayan. Saçımızın bir qudisi, dəmir bir qudu başımızı yarırdı. Bəli, bəli, çox əziyyət. Evdən özümüz ət maşını götürürdük, evdən özümüz vermişil, makaron qoyurduq, çantamızda aplitka var. Amma zülümdə yaxşı qalmışsınız. Bəs əziyyəti, Allah taala, kim əziyyət çəkir, o bəhrəsini verir. Mən qardaş, mən qastrol görməmişəm. Siz mən ancaq baxın. Boylarda olmuşam. Xalqımıza Allah bərəkət versin. Sevirəm Azərbaycan xalqını. Bizim öpürəm doğrudan, sizi. Fəaləsindən tutmuş. Bizim əziyyətimizdə qədər. Müəlliminə qədər. Hamınızı çox istəyirəm qardaş. Elşad. Qastrol səfərləri
Eşad, hamdan axıra qalasan. Yəni, Ceyran Haşımovaya bizim Azərbaycanımızın xalq artisti, bizim gözəl tərzanımız, bizim gözəl xanımımız ki, yeganə qadındır ki, ilk dəfə 8 Martda qadınlar ansambli, qızlar ansambli yaradıb. Qiyamətdir, Allah Allah. Ayru Həngiz xanım, hər şey danışdı, sözümün canı demədi. Sözü, bu sizə kompleks verirdi, yoxsa sizi xoşbəxt edirdi. Mən deyəcəm. Hələ deyəcək, yəni, bu qonaqlar darıxma, 5 ildən burdur. Biraz qısalaşdırın ki, digər qonaqlarınızdır ki. Yəni, əlbəttə ki, biz haradasa gedəndə, biz bunun televizorda görüşü maraqlı idi cəmaçı. Xoş gəlirdi yəni sizə. Çox xoş gəlirdi, çox. Həsrətimizi o qədər çəkirdilər ki, doğrudan, yəni ki, o zaman çox az idi, qıtlıq idi o bariyə, oxumağa, müğənni qızların oxumasına. Əl çatmaz yanaşı. Bəli, qəzetdə, mətbuatda adımı çıxanda nə qədər sevinirdik ya, bizdən yazırlar. İndi mən qaçıram mətbuatdan. Şimdi, yəni elə başlıq verirlər ki, adam çaşır ki, bu sənsən. Yeri gəlmişəm, mətbuat işçilərini ürəkdən təbrik edirəm. Onların bayramı idi dünən. Bayramı oldu. Təbrik edirəm sizləri. Sağ olun. 2 gün öncə Milli Mətbuat günümüz qeyd oldu. Həm də bizim. Demək istəyir, mənim yaddaşım yaxşıdır. Hə, ay Kəmalə xanım, bəs canınız ağrımasın, canınız cənnətə. Bəs siz necə qarşılayırdınız? Ailədən qadağalarınız var idimi? Bu sizə narahatçılıq verirdimi, kompleks yaradırdımı? Yoxsa sizi gəlirdilər, görürdülər, sevirdilər, güllər, çiçəklər, xoş sözlər. Bu daha da insanı xoşbəxt eləyirdi. Daha da istəyirdiniz ki, hər gün elə səhnədə olasın, sənətdə olasın. Mən İlk dəfə televizora Elxan Müzəffərovun kollektivi ilə çıxmışam, Suraxanı ansambli ilə ekrana çıxmışam, sonra Ceyran xanımın Lalə Qızlar ansambli ilə çıxmışam. Rəşid Beyfudovda da çalışmışsınız. Hə, sonra onu demişəm. Yəni ki, biz, mən həmişə qardaşımla getmişəm. Yanınızda onlar icazə verir. Mənim yanımda adamlar olub, açığı gizdim, mən heç yana. Tək getməmişəm, tək buraxmıblar deyəndə ki, getməmişəm, mən özüm getməmişəm. Yəni, bu kompleksi mən görməmişəm. Yəni ki, görürdüm xalq məni, necə xalqımız gözəl qarşılayır, heç buraxmaq istəmirdilər sən. Rəşid Behbudovun bir yanda mənim afişam vurulurdu, Rəşid Behbudov mahnı teatrı var onun qabağında. Bir yanda məni onun afişası vurulurdu, açığı. Bu böyük qürurdu, təbii ki, o dövr üçün. Xaricədə gedəndə bir yanda mənim afişam vurulurdu, çünki mən Azərbaycanlı qızı. İlk dəfə bizə Pakistanda Azərbaycanı biz tanıtdırdıq. Deyirdilər, bizə sizi vuracaqlar, bilmirlər. Çünki mən qara saçlı idim, ağbənizdi. Bilirdilər ki, Azərbaycanlı idi, hörmət eləyirdilər bizə. Nə deyim, çox işlərdə çox. Yəni, mən bir kompleks ancaq onu görmüşəm ki, hörmət görmüşəm. Hal-hazırda mən özür istəyirəm, mən bir alo deyəcəm. Çünki bu zəng sizin hər biriniz üçün çox özəl zəng olacaq. Ən gözəl xatirələr yada düşəcək. Həm gözəl günlər, gözəl xatirələr, bəlkə də kövrə anlar gətirəcək sizə. Amma mən özəlliklə istədim və bayaqdan bizim komandamız çalışır ki, bu zəngi təşkil etsin. İstədim ki, böyük sənətkarımız, Azərbaycan musiqisinə çox böyük sənətkarlar, böyük töhfələr vermiş. Ceyran xanımı eşidək! Can, Ceyran xanım! Salam əzizim, salam. Mən çox özümü xoşbaxt sayıram ki, siz məni yada salmışsınız belə bir gözəl gündə. Lalə Çələnginin 3 gözəl müğənnisi yetişdirmələrim buradadır. Mən onlara baxdıqca ləzzət alıram. Sağ olsunlar ki, onlar da məni unutmurlar. Harada işləsələr də, harada olsalar da, yəni onlar ilk addımlarını Lalə Qızlarda atırlar. Mən bununla fəxr edirəm. Nəinki bunlar, Nisə Qasımovadan tutmuşlar. Bütün gözəl müğənnilərin ilk adımları Lalə Qızlarda olub. Və mən bundan çox özümü xoşbaxt sayıram və sizə minnətdarlığımı bildirirəm ki, siz belə bir gündə də məni də yara salmışsınız. Əstəğfurullah, borcumuzdur, sevə-sevə. Necəsiz? Keyfiniz alınız, necədir? Biraz şəhətim yəqindir, ya havalar belədir bilmirəm, ya yaşla əlaqədərdir bilmirəm. Səhətim, məni televizorlardan çağırırlar, sağ olsun, amma gedə bilmirəm ki, hər dəfə istəyirəm, iştirak eləyəsiniz, yanımızda olasınız, amma başa düşürəm sizi. Bilirəm, əzizim, bilirəm, çox sağ olun. Mən bilirəm ki, siz məni heç vaxt unutmursunuz. Bu da məni çox sevindirir. Çünki bizi sənətkara nə lazımdır? Sənətkara lazımdır ki, onu unutmasınlar, onu yada salsınlar. Bu da ki, maşallah sizdə var.
Təşəkkür edirəm sizə, öpürəm sizi, bağlıma baxıram. Və bütün müğənnilərimi təbrik edirəm ki, belə bir gündə onlar da mənlə bahəm sizin yanınızda. Çox təşəkkür edirik, çox var olun. Sizi çox eşitmək istədik. Bir daha bu vaxtda sənətin bu yerində artıq onlar özləri belə sənətkardılar. Yenə də bir ustaddan, bir böyükdən, ana, bacı bildikləri çox dəyərli sənətkarımızdan xeyir dua istəyirik ki, olsun. Həmçində bu gənclərə bir örnəkdir. Çox minnətdaram zəngimizi qəbul etdiyinizə görə. Maşallah, yaxşısınız. Gümrah gəldi səsiniz. Xoş oldu mənə sizi belə dinləmək. Sevirik sizi. Hər zaman var olun. Təşəkkürlər. Öpürəm sizi, bağına basıram. Bir də minnətdarlığımı bildirəm. Sağ olun. Çox təşəkkür. Zəhmətinizi bizə halal edin. Halal, halal, xoş olun. Çox, çox təşəkkür edirik. Ceyran xanımın şəxsi vəkili olaraq halal halal xoşunuz dedi. Halal halal. Ceyran xanım, Allah sizə can sağlığı versin. Ay, belə gözəl müğənnilər, bax. Elşad müəllim, nə demirsən bunlara, bunlar özlərindən gediblər uşaqlar, nə məsələ? Halal olsun. Hə, o halal eləyir, hamının yerinə cavab verir. Elşad aktyor olsaydı, çoxdan dünya şöhrəti. Mən yeməyi deyirəm, başqa şeylə nə ki? Bir yandan da acıb, ona görə yeməyin də ətri, o ləzzətli ətri bürüb buraları, ona görə. Mən öz yerimi bunlara verim, olar mı yemək yiyin, bunlar oxusun. Ya, hələ pişmir bax, mama hazırdır yeməyimiz. Yox, mama deyir ki, hazırdır. Mahnıdan sonra hazır olacaq. İfanı kimdən alacaq? Məndən, kimdən almaq? Elşad müəllim, hə? Özü götürdü, mikrofonun gəldi. Ruhəngiz xanım. Ay, otur. Ruhəngiz xanım, oxusun sonra canlı ifalar sizə. Buyurun Ruhəngiz xanım. Hayat sende durmam diyor, her nefesten son geliyor. Bir deyim sende kalsın, sen yalancı baharsın, artık senin olmam diyor. Sen yalancı bir sonbahar, en sevdalı koca çınar. Kaç mevsim benden aldın, kaç sevda geri verdin, ruhum sana kanmam diyor. Söyle kaç bahar oldu, pencerende gül soldu, belki de zaman doldu, sevgilim dönmüyor. Söyle kaç bahar oldu, penceremde gül soldu, belki de zaman doldu, sevgilim dönmüyor. Hayat sende durmam diyor, her nefesten son geliyor. Bildiğim sende kalsın, sen yalancı baharsın, artık senin olmam diyor. Sen yalancı bir sonbahar, en sevdalı koca çınar. Kaç mevsim benden aldın, kaç sevda geri verdin, ruhum sana kanmam diyor. Söyle kaç bahar oldu, penceremde gül soldu, belki de zaman doldu, sevgilim dönmüyor. Söyle kaç bahar oldu, penceremde gül soldu, belki de zaman doldu, sevgilim dönmüyor. Söyle kaç bahar oldu, penceremde gül soldu,
zaman doludur, sevgilim dönmüyor. Söyle kaç bahar oldu, penceremde gül soludu, belki de zaman doludur, sevgilim dönmüyor. Allah dünyamızı salamat etsin. Amin inşallah. Amin. Arzumuz budur. Çok teşekkür ederim. Ne kadar güzel ses, çok ne kadar güzel avaz dinledik. Bu sözler... Buyurun, eyleşin, rahat danışın. Bunun sözleri... Milli Məclis deputatı Novruz Aslan'ın atasının... Ha. Davud Aslan'ın sözlerine de. Bu mahnı... Ne güzel, Novruz Məlmi salamlıyorum. Rauf Məmmədov mahnısı.
Rab, bəstəsi Rab Məmmədova, çox gözəl. Çox təşəkkür edirik dünyamıza, nə qədər gözəl mahnılar, musiqilər yazılıbsa. Amma mən bunu son illər eşitməmişəm bu mahnını, çox gözəl mahnıdır. Həqiqətən, niyə də yeni aranjmanda oxumayasınız? Ay Kəmalə xanım, indi həvəs varmı, bax, istək varmı ki, təzə mahnılar olsun? Əlbəttə var. Bu, biz istəyirik ki, yenə də dinləyək, yenə də yeni tərzdə olsun. Sənətkarı sənət yaşadır da. Hə, bax, ona görə deyirəm, maşallah, indi yaxşısınız, özünüzə gəlmişsiniz, hər şey yolundadır, biraz səhətlə bağlı bir müddət problemlər yaşandı, bilirəm. Amma çox şükür, indi hər şey yaxşıdır. Birə, mən deyirəm, da əbəs-əbəs çıxdırdınız evdə. Şəhər gələndə tamam üzüm başqa. Çox dəyişdi, hə? Çox elə dəyişdin. Elə bir ki, biz özümüz bayaq heyətimizlə danışanda deyirəm ki, bir ay istirahətə gedirik, gəlirik, 5 gün olsun, 10 gün olsun. Studiyaya daxil olursan, bu işıqlar, insanlar bilirsən ki, milyonlarla tamaşaçı baxır sənə və enerjisi, abu havası mütləq insanı tutur, bir həyəcan yaranır. Mən düşünürəm ki, bu peşəkarlıqdır, peşəkar insan həyəcanlı olmalıdır ki, mən milyonlar insanın qarşısına çıxıram, hər şeyimə diqqət yetirməliyəm, nəyi necə eləyəcəm. Yəni, bu hər zaman olur, hansı səhnədə olur olsun, balaca, böyük, 10 nəfər, 1000 nəfər, fərq etmirəm. Mən o həyəcanı hiss eləyirəmsə, o səhnəyə çıxanda bir tükümürpənirsə, bir belə titrəyiş gəlirsə bədənə, bu məsuliyyətdən və sənətə olan sevgidən irəli gəlir. Kəmal xan, studiyamıza daxil olanda bir başqa kövrəklikdə idi. Sanki səhnə üçün çox darıxdığını o bir balaca kövrəkliyi ilə, həssaslığı ilə bildirdi. Amma indi artıq bayaq baxdım, maşallah, əvvəlki kimi o öz rəqsini eləyirdi. Belə, ya, belə. Kəmalə belə olur. Kəmalə budur da, bax, Kəmalə belə olar. Əsr Kəmalə budur. Çox sağ olun, çox sağ olun. Çox təşəkkür edirik sizə, çox minnətdarıq. Mən bir mətbəxə gedəcəyəm. Mənim əlləri qızıl anam. Deyir, əsəbləşmişəm. Niyə gəlmir, deyir, əsəbləşmişəm, gəlsin. Deməli, Elşad müəllim, işini görüm. Mən... Çorbasını da yedi. Hələ lazım olsa birində. Hələ lazım olsa birində yiyərəm, deyir. Yiyəcəksən o, yiyəcək. Tabaq kotlet hazırlamışdıq, bir fərqli tərsdə mama hazırladı. Xanımlar gördünüz. Onun da dadına baxdı. Elşad müəllim, bir degüstator kimi de görüm, necədir vəziyyət? Siz bilirsiniz ki, mən hər sözü üzə deyirəm, özə düz deyirəm. Aha, yaman gəlirsən. Mən and içirəm ki, nə var, nəyə inanırıq, and içirəm ki, o mərdi su var da. Mən həyatımda o dadlığında su içməmişdim. Nuş olsun. Həqiqəm edə, əlləri sağ olsun. Əlləri sağ olsun. Görəsiniz. Nəyi? Tava kotleti. Onu görməmişim, onu görünüşündən görünür ki, özə mən bir dənə yiyəm, iki dənə olsa mən yaxşı edirəm. O supun üstündən bu yaxşıdır mı? Bəlkə burada kotlet yiyən olmadı heç. Dadım üçündür bu, dadmaq üçündür. Onda xanımlara yanalım. Verin mənə paracaq. Cəhət, zəhmət olmasa. Sənətkarlarımızın bir pay göndərək, nuş etsinlər və mən bu arada bir sponsor təqdimatı edim. Nə deyirsən, ay anar? Da yoxdur, göndərmişəm. Ay, göndərmişəm. Yox, kalmadı. Yemək. Və biz davam edirik. Hal-hazırda baş sponsorumuz Qaracaya təşəkkürlər. Qaracanın FM markalı Biodiamond qazan dəsti bizim operatorlarımızdan rica edim ki, bu dəstimizi göstərsinlər. Çünki dəstimizə orada salfet var. Hə, onu götürək, görüntümüzü pozmayaq. Hə, Qaracanın FM markalı Biodiamond qazan dəsti bir mükəmməllikdir. Hər bir xanımın mətbəxində olsun gərək. Bax, bu gözəllikdə ən ləzzətli, ən dadlı tamlar bişir. Mamanın yeməkləri elə məhz Qaraca qazanlarında bişir. Təbii ki, bu mənim anamın əlinin dadlıdır, amma siz də Qaracada gözəl, ləzzətli yeməklər bişirə bilərsiniz. Yanmayan, yapışmayan, səhətə malik tökmə alüminiumdan hazırlamış 6 mm qalınlıqlı dəsti. Hər bir xanımın arzu etdiyi dəstlərdəndir. Gənc qızlar, əziz xanımlar, əgər özünüz üçün cihiz yığırsınızsa, deyim ki, kiçik ailəyə gedəcəksinizsə, tək evə gedəcəksinizsə, bu dəst sizi görəcək, yetərlidir. Qazanlarımız fərqli ölçülərdədir və tavalarımız var fərqli-fərqli ölçülərdə. Qapaqlar, o dizayn, o qutluqlara baxın, necə gözəl görünür. Eyni zamanda 7 parça qaşıq dəstimiz bu dəstə əlavədir. Və növbəti sponsorumuz BBVit-dir. BBVit uşaq qidası körpələrimizin sağlam gümrah böyüməsi üçün mükəmməl nəticəsi olan bir vasitədir ki, təbii ki, biz istəyərik ki, hər bir uşaq, hər bir övladımız ana südü ilə qidalansın, ana südünün keyfiyyəti ilə böyüsün, amma yetərli olmadığı halda, tərkibi zəngin olmadığı halda bəzən uşaqlar gümrah olmurlar, artımları görünmür, yaxşı yatmırlar, problemlər yaşayırlar ki, analar da bunun üçün çox əziyyət çəkirlər. Elə ona görə də biz BBVit-lə davam edək. BBVit-in tərkibində bol vitaminlər, minerallar zəngindir, bolu-boluna hazırlanmış. Tərkibində palma yağı qatqısı
qatıcısı olmayan bir süddür. Rahatlıqla övladlarınıza bebevit yedirə bilərsiniz ki, gümrah olsunlar, sağlam olsunlar, qəşək böyüsünlər. Nədir orada? Anama nə pıçı-pıçı pıçıldayırsan, nədir? Çəngəl aparmışsan ora. Aha. Deyirəm, əşi, onun istəyişət mənim əllə yiyir. Ona bax, deyir, Allah səni güldürsün, bala, sənədən öldürmüşsən mənim gülməkdən burada. Gör, nətə yiyir, ona bax. Yenə bir palatqada toydadır. Çadırdır, özəyli qəşək söhbət eləyirlər. Hamı iş başındadır. Nətə yiyir. Ana, gör, necə dadlı pişirmişsənsə, bax, ha. Maraqlı söhbət ki, şirin söhbət yiyərik. Görsən, necə dadılırlar qəşək. Dadından doymaq olmaz. Gəl, apar, görürüm. Aparım. Gətirdim. Sağ ol, Ayşə. Ona Naxçıvanda bilsiniz də nə deyirlər? Hə, nə bilim, qoy yesinlər, narahat eləməyək, onda biz öz aramızda danışaq. Ay, Cahan, ay, Arzuxan, bəs də söhbət elədim. Bir nuş olsun, oxu, görüm qonaqlarımıza nuş olsun. Nuş olsun, hamıza nuş olsun, xoş olsun. Əhvalınız xoş olsun, ey Nuş olsun, hamınıza nuş olsun, ey Xoş olsun, əhvalınız xoş olsun, ey Saf diləyirəm, xoş arzular Bir-birinə qovuşsunlar Saf diləyirəm, xoş arzular Bir-birinə qovuşsunlar Ay, maşallah, əhval ruhiyyəmiz gözəl olsun hər zaman. Elşad müəllim demişdi ki, mən canlı oxumaq istəyirəm. Nuş olsun, halal xoşunuz. Biz də demişdik ki, belə mənim sürməli qara gözlərim üstündə. Suqu yeyəsən, canlı oxumayasan, bu nə deməkdir? Hə, indi Elşad müəllim. O, tabaq. Eşəmə, qara oxu, ut sonra. Ay, Elşad müəllim, oxuyursan mı bizim üçün bir canlıyı falan? Ağ saçlara dəydi gözüm Baxdı oğlum, baxdı qızım Min sualla dindi sazım Bu nə qardı, bu nə boran Doğrudan mı qocalıram Doğrudan mı qocalıram Doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Ötən günlər dönməz geri Nə tez açdım zirmələri İndi budur pillələri Ben enirəm aram aram Doğrudan mı İlşad qocalıram Doğrudan mı qocalıram Doğrudan mı qocalıram Qoxmasa da min bir çiçək Min bir çiçək Arzum böyük ömrüm gödək Geri dönən gəmilər tək Sahillərə yalanıram Doğrudan mı qocalıram Doğrudan mı qocalıram Yox, mənəm şəhə cavana Azansa da güz dizimdən Yox olsa da nur gözümdən
Amma nane dokur her sözümle. Hayallara men dalıram. Doğrudan mı kocalıram? Hayatımın tacıydı kara gözlü cavanlığa. Eş mehebet acıydı kara gözlü cavanlığa. Hayatımın tacıydı kara gözlü cavanlığa. Eş mehebet acıydı şirin sözlü cavanlığa. Yüreğimi döyünerdin ne bir derdin, ne bir demin. Yüreğimi döylerdin, ne bir demin, ne bir derdin. Çok illere sine geldi gözü özlü canlı. Çok illere özlü durdu sine geldi canlı. Ömrü küçük kader oldu, sevinç oldu, keder oldu. Ne işi geldi gider oldu, kimden küstü cevabı? Gittin bak yandı yanışlar. Hayır kendi uçtu gitti kuşlar. Sen de gittin bak yandı yanışlar. Hayır geldi garip oldu deniz. Bu denizin gözü yaşlı sensiz ya. Bu denizin gözü yaşlı sensiz. La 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 la. Gözlerim her akşam aktarır seni. Yüreğim yollardan kayıtmır eve. Sensin dalgalardan tanır beni. Neyleyim yüreğim hiç yatmır eve. Hayır geldi uçtu gitti kuşlar. Sen de gittin bak yandı yanışlar. Hayır geldi uçtu gitti kuşlar. Sen de gittin bak yandı yanışlar. Hayır geldi garip oldu deniz. Bu denizin gözü yaşlı sensiz ya. Bu denizin gözü yaşlı sensiz. Vuruldu gözüm o kara gözlerine. Aldandı bir an o şirin sözlerine. Çoktan bilir gözlerin canlananı. Ben taktım aram gecemen gündüzüme. Kardeşim şahadet üzür beni hesem. Yüreğim dolu mehebbet mehebbet mehebbet. Ya nasip ya kısmet. Mahnını kes
desek. İstədim ki, elə musiqinin fonunda biz sağollaşaq sizinlə. Amma olsun, çox təşəkkür edirik hər birinizə. Maşallah, maşallah sizə. Alqışlayaq sənətkarlarımızı. Çox gənc müğənnilərə türklərin gözəl bir sözü var, taş çıxararsınız. Təşəkkür edirik hər birinizə, ayrı-ayrılıqda çox minnətdaram. Kəmal xanım, çox təşəkkür edirik illər sonra efir məkanına, bax, bizi seçib bizə gəldiyiniz üçün. Rəhilə xanım, sizə sonsuz təşəkkürlər, var olun, hər zaman sizi sevə-sevə gözləyirik. Və Ruhəngiz xanım, bu enerjinizə, bu maşallah pozitivliyinizə və sənət aləmində çox gənclərin, çox elə indi özü də artıq sənətkar yolunda olanların dilindən düşmür ki, Ruhəngiz xanım mənə çox dəstək olub. Ən çox mahnı janrında belə dolu-dolu, ürəyi dolu olan mahnı bilən sənət adamlarından, sənətkarlarımızdan Ruhəngiz xanım çox təşəkkür edirik. Hə, bir oğlan var. Mən onu efir bitir. Onu mən sonra deyin olar. Qoy deyim də, nə olar. Xəbərlərə girim. Adı Şahindir. Çox gözəl səsi var. Özü də Kəlbəcəridir. Çox gözəl səsi biz var. Biz dəvət edirik. Muğamdan da bilir. Xahiş edirəm onu dəvət edirik. Yaxşı, biz gənclərə dəstək çalışacağam. Növbəti mövsümdə artıq dəstək olaq. Və Elşad müəllim, təşəkkür edirik. Musiqiçilərimizə, Cahan qrupu dostlarımıza və əlləri qızıl anama. Allah səni qorusun, səni bizi çox görməsin. Yığılın bura, hamılıqla bir yerdə. Bir dənə ora baxaq. Tamaşaçımıza sabaha qədər sağlıqla qalın. Hələlik.